Hörmətli Mahirə xanım, hörmətli bəylər. Biz kimi bugünkü qonağımız tərbimizin yaxşı tanıdığımız fəaliyyəti ilə Mahmud bəy Gülkindir. Güney Azərbaycan Demokrat Partiyasının sözçüsüdür. Güneydə baş verən hadisələrin Avropada işıqlandırılmasında Mahmud bəy xüsusi xidmətləri var. Bunu internet vasitəsilə izləyə bilirik. Və bütün Mahmud bəyi dəvət elədik ki, baş verən hadisələr haqqında özündən bir daha işləyək və bir fikir mübadiləsi aparaq. Xoş gəlmişsiniz Mahmud bəy. Buyurun, sözü sizə veririk və sonra çıxışlar ola bilər, sual, cavab və yaxud diskusiya açarıq baxaraq. Buyurun. İlk öncə, BAO toplantısından dənələ bilinir, təşəkkür edək, böyle bir canlı yarattılar. Yani seyirciler saygılarını Ömerli Xanım'la da verir ve çatdılar. Demek ki, Güney Azerbaycan'ın sorunları içeride hamıya aydındır. Ve bellidir ki, Güney Azerbaycan ister istemez meseleleri birbaşa İran şubunist FAS rejiminin durumuyla bağlıdır. FAS rejimi zayıf olsa, ne kadar, o kadar da biz şansımız olacak ki, kurtuluşumuz yolunda atlanırdık. FAS hakimiyyətinin güclənməsi həmişə bizi zəiflədir, asimil edir, hər kitləmizin qabağını olur. Demək, əsası strateji xəttimiz, hədəfimiz yolunda, ki, Güney Azərbaycanın qurtuluşu olar, hədəfimiz yolunda əsas stratejimiz hakimiyyətlə bağlı onun zəifləşməsidir. Onun zəifləməsini əsas tutaraq, elə içəridə olan fəaliyyətlər, ki, kendi Güney Azərbaycanın içində Boyanış məhləsi gedir. Təbii, mən bir yollara toxunmayacağım. Çünki hamıya aydınlı ki, içəri öz görəvi keçmişdə və İmrazə hərəkatında olduğu kimi gələ də qabaq bağlı. Yəni, Güney Azərbaycan Milli Hərəkatı içəridə doğrudan belə qanun edici həddə işlərin görür. Belə Babaş qələsi olsun, mən bilim, 26 may milli qiyam olsun, 22 may milli qiyam olsun, Urmuc önündən bağlı hərəkətlər olsun, Traktor takımı, Urmuda voleybol takımı, millətin içində gedən mədəni oyanış və çox güclü qurğuların içində bilgiləndirən tariximizlə, dilimizlə bağlı olan qələmlər ki, çox güclü belə türkçülük hərəkatını getməz. Yəni, demək ki, içəridə gözəl məsələlər gedir və qurtuluşumuza gözəl bir işıqlar və aydınlıqlar göstərir. Ancaq, Bəhsimiz, söhbətimiz istər-istəməz xaricdə olduğumuz üçün eşiklə bağlıdır. Biz eşikdə olan Güney Azərbaycanlılar bu durumdan yanaşı nəşiyoruq. Yəni, bizim vəzifəmiz nədir məsələlərlə bağlıdır? Demək, eşik, mən deyilə milli faallar kimi, yəni, Əcdər bəyin sinisiyinə çoxdan əsrlən deyilə bu məsələlə bağlıdır. 20-dən çox belə məsələlər sata göstərdir. Ancaq bildiyiniz kimi, eşikdə çoxlu hərəkətlərimiz, yəni milli hərəkatı dağlar, çoxlu məsələləri çox iç tartışmalara, iç təşkilatlanmalara və iç birləşmə və bölünmələrə keçmişdir. Gündəlik əbəti fəaliyyətlərlə yanaşı, nə bilim, Xocalı faciəsidir, Qarabağ məsələsidir, İmrazərdir, bir cümlü, Novruz bayramıdır. Belə məsələlərlə yanaşı, təşkilatlanma sürəci çox çətin aşamalar keçirdi və keçirməkdədir. Və bu, milli hərəkətimizi heç vaxt eləyə bilmir, eşikdə ağırlığını ortaya qursun. Yəni, keçmişdə durumumuz buyurdu. Ancaq yeni bir perspektiv asıldı Güney məsələlərlə bağlı. O da 2 il bundan da bax, lobçiliyi ilə bağlı bizim ortaya qoyduğumuz fikirdir. İki bundan da bax, belə düşündük ki, bizim görəvimiz içəridə nə rəhbərlik eləməkdir içərini, içəriyə xətri eləməkdir ki, belə eləyin, oturduğun və bu işləri görün. Bəlkə içərinin səsini uzatmaqdır həm öz millətimizin içində diaspor olaraq, həm lobçilik olaraq başqa millətlərin içində hərəkət etmək. Bu ana xətti götürdük və beləliklə, gördük ki, lobiçili, yəni bu ki, sən öz millətin səsini başqa millətlərin içində tanıtırsan və millətin mənfəətlərinə uyğun o millətin içinin
məsələsi olasının və onun gündəmində olmaqlığa və beləliklə millətin mənfəətini qorumağa çalışmaq gördük ki, ən düzgün plastik işlədir. Və biz bunu Güney Azərbaycan Millət İnkişafı iş qolunda bir strategiyə çevirməyi düşünürük. Ki, bu bizim ana xəttimiz olacaq ta qurtuluşa kimi. Niyə biz bu xətti götürdük? Əsas illət budur ki, baxın, indi bölgədəcədən hadisələr biraz baxsaq, görürsünüz ki, kütlərin durumu istər istəməz. Küt içəridə güclü, amma küt lobisi baxımdan da çox güclü. Demək, istiqlal edicidən yox, həm içəridir, həm eşikdir. Eşikdə iki faktı var. Bir fakt, lobisiyə gedən qüvvələrin fəaliyyətləridir. İkinci fakt ki, lazımasını ki, bunu təkmilləsin, bölgələrin mənfəətləri və interesləri ilə, əlaqələri ilə üz-üzə düşməkdir. Yəni, gələk, necə kütləri, məsələn, bölgələrin, Avropanın, Amerikanın, Rusiyanın və bölgəsəl güclərin, əlbəttə yox, amma ulusal arası güclərin istəkləri ilə üstə düşübdür. Onların mənfəəti küt dövlətinin yayılması üstə düşdüyü üçün, indi əgər kütlər, lobisiklərə güclü olsa, birbaşa eləyə bilərlər, istədikləri hədəfə çatsınlar. Əməllər olsundur. Gözsün ki, soyqırmayı orada çıxardırlar, burada çıxardırlar, onların lobisinin güclünü göstərir. Güney Azərbaycanın durumu lobisiklə bağlı, demək olar ki, utanız vericidir. Yəni, biz, bir görüşlərimizdən danışacağım, biz görüşlərimizdə dəfələcə gördük ki, heç bizi tanımırıq. Danışanda ki, İranda 70% qeyfas millətdən yaşı, demək həmin həm bilirik, kütləri bilirik, ərəbləri bilirik, qarışları da hərdən bilirik, Azərilər haqda da bir şey işitmişik, dedir. Və bu, demək ki, gələcək, yəni, o cür gecəsələ bağlı iş sayılı geçmişlər kimi, bölgəsəl güclərin içində, yəni, onların mənfəətlə uyğun da gəlsəydi, bilgiləri az olduqları üçün çaş-baş qalacaqdı. Amma sevindiricilik əhəldə, QDP olaraq, Güney Azərbaycan Demokrat Partiyası olaraq, belə Azərbaycan Öğrenci Hərəkatının birlikdə bir sıra dostlarla Güney Azərbaycan Alyansını yaratdıq, Güney Azərbaycan Birliyini yaratdıq. Və beləliklə çalışdıq ki, Avropa Parlamentına yol tapmaq. Avropa Parlamentına yol tapmaqdan ötürü NGO-larla işi yaratdıq. NGO-lar demək ki, təşkilatlardakı siyasi və ictimai sivil toplum təşkilatlarında və bölgəsəl güclərin içində onların vasitəsilə girmək çox olur. Biz onlarla ilişkiyə girdik və onların vasitəsilə Avropa Parlamentına girdik. Avropa Parlamentinin içində İran dairəsinin özəlliklər geniş əlaqələri geçdi. Sonra Xarici İşlər bölümünün əlaqələri geçdi və ha belə Yeşil Komisyonu ilə, Yaşılçılıq Komisyonu ilə, yəni bu milyon məsələsi ilə bağlı əlaqələri geçdi. Və çox rahatlıqla gördük ki, qapı-qapıya üzümüz açıq. Yəni, doğrudan bura demokratik ölkə olduqları üçün bilgi istəyirlər, bilmək istəyirlər. İran məsələsi də gündəmdə olduğu üçün artıq bilgi istəyirlər. Biz də planlı davrandıq, yəni yazılı 28 səfər buluşu hazırladıq İngilizcə. Bunların mənfəətlərinə uyğun məsələləri gündəmə gətirdik. Demək ki, birbaşa atom məsələsi gündəmdə idi, onların gündəliyində olduğu üçün biz də atom məsələlərlə bağlı uyum görünmə gedən hadisələrə gündəliyəcəkdir. Sonra onun yanında siyasi zindanlarımızın durumu, uyum görünmə vəziyyəti, insan həqlərimizi, bu məsələləri dedikcə qapılar rahat üzümüz açıq. Və beləliklə çox rahatlıqla eləyə bildik, Avropa Parlamentinin içində özümüzə bir yer salıq. Avropa Parlamentinin vasitəsilə çox rahatlıqla görüb Soros təşkilatından əlavə edilmişdir. Soros təşkilatının Qafqaz başqanını görmüşdür. Onun vasitəsilə Avropa Şurasının koordinasiya bölümündən ilişkiləşdir. O bölgədən Avropa Parlamentinin içi sağlayaraq, gəlində NGO-lar vasitəsilə Amerikada olan görüşlərə imkan tapdıq. 17 sinaf və kongresmənin özləri və nümayəndələri ilə görüşdük. Məsələn, sinaf Tom Kurbin Mali Komitəsinin sorumlusu ya demək ki, Danavusu Baxı, ki, tanırsınız bilərsin Danavusu Baxı, o təkcə kongresmən ki, birbaşa Güneyin istiqlaliyyəti mətləyidir və
və çox-çox sayılarda. Amerika bölümündən də keçdik Helsinki Komitəsində. Helsinki Komitəsində Amerika ilə Ulusal arasında olan qanun verici və insan hüquqları daha belə sülh və əmniyyət yaradan bölgələrin demək ki, koordinasiyasıdır. Biz bunların da insan hüquqları başqanı ilə təmasa keçəliyik. İndi bunu incələsəm, görərsiniz ki, bizim görüşlər nəticədə ilişkidir. Baxın, Avropa Parlamentında bir dəfə əcədirsən, görəsən, əgər sən sözlərin bu qədər məntiq olmasa və proqramın sözlərin olmasa və tərəfin o marağını çəkməsən, o səni bir dəfə görür, ikinci dəfə istəməzsən görürsün. Biz onu eləyə bildik Avropa Parlamentında. Doğrudan belə 50 nəfərdən çox adamı gördük Parlamentda. Amma bəziləri ki, önəmli adamları tapdıq və onlarla belə gedik beynlərinin içinə və əlaqələrimizi çoxaltdıq. Bura bizi yenidən görmək istəyir. Məsələn, İran dairəsi çox önəmli qarşıq. İran dairəsi də bizim də marağımızdır idi Avropa Parlamentı üçün. Avropa Parlamentında İrana qarşı alınan qərarlar İran dairəsinin istəkləri əsasında olur. İran dairəsi istəkləri hazırlığı yorulub Avropa Parlamentı xarici iş bölümünə. Orada təsdiqləri İrana çatdırır ki, bizim istəklər olur. Biz İran dairəsində demək ki, fikirləşin ki, 5 nəfər buna yolladılar. 6 ay bundan bax, İrana bu 5 nəfər keçsin Avropa Parlamentinin istəklərini İranda məsullarla, İranın Xarici İşlər Nazirliyindəndir, komisyon başqanlarındandır, məclis başqanlarındandır, görüşdürürsünüz. Biz bu 5 nəfərin ikisi ilə 2 dəfə görüşdük. Yəni, Joseph Biden hafızı ilə və Dennis Clark ilə 2 dəfə görüşdük. Birinci görüşdə məsələlərimizi dedik, rəqbətləri aldıq, dedilər ki, İrana gedəcək, dedik ki, bizim istəklərimiz var. İkinci görüş verdilər ki, istəklərinizi bizə gətirdik ki, biz orada tələblərinizi qoyaq biz üstə. Tələbləriniz nədir? Dedik, Urmu gölü, 15 milyon insanımız avalı edir, didərkin edir, rejim oranı suyun qurutmaqlığına, səddəri qurmaqlığına böyle bir fəlakətə yol açır. Və bizim torpaqlarımızın bəlkə də yarısını qurduq. Və bu bir başarı, bir cinayət üçün millətimizin haqqında olur. Bununla bağlı bilgiləri qoyduq, dedik ki, lütfən gedin, Urmu gölünü görün. Rejimin məsulanı istəyin ki, sizə versin, imkan versin, siz gedin, Urmu gölünün yoxundan görün. Fəlakəti görün, sonra gəlin, oturun, adı parlı təsir. Sonra tələb qoyduq ki, siyasi zindanlarımız var Kələcdə, Evində, Təbrizdə. Bunların adlarını verdi, dedik, onları gedin, lütfən görün. Yoxundan olanın istəyənlə tanış olun. Və məhdud elədi ki, əgər milli fəallarımızla görüşmək istəyirsiniz şəhərlərdə, gələk sizlə görüşəm. O da gördü ki, bir dənə təşkilatın tərəfdir ki, çünki bu təşkilatın içəridə şəhərlərdə nümayəndələr də var. İstədik var, görüşə bilərsinlər ilə, zindanlar da vardır, Urmu gölü problemlər də vardır, milləti var ki, dilsizdir, ilim qədər ediblər, varlığını tapdılar, tapdılar. Geçən həftə mən Türkiyədə olduğum üçün yenə də heyətini çəkmişdim. İran dairəsində görüşə çəkmişdim. Telefonla soruşdum ki, nəticələr mənim dedilər ki, görüşüblər, görüşlərinizdə istəklərinizi çatdırıblar İranın Xarici İşlər Nazirliyinə və İranın Parlament Başqanına. Ancaq ki, qəbul olmuyor ki, siyasi görüşlər ilə bir zindanlıqda görüşlər ya onu görüb getməsə, bir daha bunlar fikirlənməsi sonra işləyir. Yəni, demək ki, bu özü bir qədər basılır da yəni, şimdə dəyir. Ya məsələn, fikirləşin ki, Amerikaya getmək üçün 450 dənə Amerikanın sınav və kongresmeninə Cüni Azərbaycandan bağlı iki səfər bildiri yazıldıq, yolladıq. Biz yollamadıq, ha? Onlar bunu enzüə elədi. Enzüə bizim tərəfimizdən elədi. Çünki biz yoxsa oxumazlar ki, işməyirlərin işimizdir. Amma müəyyən lobisinlə, cəndişlərlə olan üçün oxuldu. Onların və bizim də, biz çimir də, bizim həqqimizdə də gözlər getdi. Onları oxuyandan sonra o 450-dən 17-si bizə görüş istədi, 15-i istədi. Görüşlərimizin içində ikisi də zəfərləşdi. Məsələn, bir nümunəsini bilərsə, Amerika səhsinin sorumlusu ilə ki, görüşdü. Mən dedim ki, bizim səhsimiz baykot olur. Biz Cümrük Azərbaycanın bir gündə bir saatlik olmasa, Amerika səhsində türkcə verişi olmasını istəyir. Dedi, yox, bu ola bilməz, bu bizə çətindir, bölgədə filanı, mən malı şeyinə yetişirəm, ağırdır. Mən dedim, lütfən 10 dəqiqə verin bizə. FAS bölümünün içində 10 dəqiqə biz günəz buzan səsin problemlərimizi alışaq.
gedib mən danışım. Yəni o bölgəni danışım. Yəni bu müəyyən çox real bir hissələr ortaya qoydu. 17 görüşümüzdə də bir dənə bildiri aparmışdınız bizdə. Ciddi də çıxdı düşüncəni cənab qoluma ilə paylaşın. Düşüncə nə idi? Düşüncə bu idi ki, müsəddiq hərəkatından 1900 demək ki, yəni 1351-1954-cü olur, yəni 51. Bəli, 53-cü illərdə İranda şah rejimi, müsəddiq rejimi sevdiblər və şah rejimi gətirib oturdu üstündə, kudata ilə. Və Amerika bundan üzr istədi keçəlik. Biz də məşruq yazmışdı ki, siz çox gözəlliklə İranda olan millətlərdə müsəddiqlə bağlı üzr istəyibsiniz. İndi isə Amerika 1946-da bizim dövlət, var olan dövlətimizi yıxmaqlıqda hakim şah cəllat rejimi ilə iş birlikdə aparırdı. Və 30 min insanımızı qətl edibdir. Və 10 mindən insanımız didərgin düşübdür. Bu əsasda soyqırım olub bizim bölgədə 1946-17 itikabında Obama cənablarından və Amerikanın sorumlularından istəyir ki, bu soyqırımdan bağlı, bu Amerikanın qanabilərdirə əli ilə bağlı bizim millətdən üzr istəsin. Bizə müsəddiqdən olayını üzr istəyir, bizə də üzr istəyir. Əlbəttə bunu diplomatik yazmış, amma istəyir qoydu olmuşdur. Və sonra da yazmış ki, əgər bu istəyi yerinə çatdırsanız, Güney Azərbaycanında 35 milyon Türkün sevgi və mənfəti yazılacaqsınız. Diplomatik yollarını. Ancaq bizə deyək ki, belə bir istəklər və son istəyimizin birilərindən qorudur ki, Amerikanın konjuga və sinatında komisyonlar çoğulmuş deputatlar orada danışırlar. O deputatlar danışıqdan öncə, hər şey qərar almadan öncə, hər təşkilatın başqa quruluşların haqqı var. 15 dəqiqə millətlər haqqında danışsın. O problemləri ortaya qoysun onlarla. Biz istəyirmişik ki, o quruluşlarla bağlı bizə 15 dəqiqə vaxt verilsin. İndi bizim görüşlərimiz, əlbəttə bunu da deyim bəzi, o Amerikanın yanında da Helsinki komitəsində görüşdür. Helsinki komitəsində maraqlı bir hadisə keçdi. Sonra yetişim buna kimi oldu. Helsinki komitəsi çox böyük bir təşkilatdır. Çünki Amerika ilə Avropanın arasında həm qanunverici və həm demək ki, sülh, əmniyyət, bir də insan haqları ilə bağlı bunların işlərin koordinasiya edir. Ki, bunlar aynı Avropa ilə, yəni batı bir səhəsə görürsün. Bunu Tanfret adlı sorumlusuyla görüşdük. Biz biləsinə 28 səfə çöpçüzlərini qoyduq, bunu görürük, insan haqları, zindanlarımız, dilimiz, nə, bunları saydıq. Sayandan sonra bu durdayıq. Dedi ki, mən sizə inanmıq. Bizi çıxdıq, niyə inanmırsan? Bu fark filan, satelitlə. Dedi ki, mən bir dənə heyətlə Türkiyədə, Azərbaycandaydım. Həm oxuzun, həm hakimiyyət dairələrlə görüşdüm. Siz deyirsiniz, biz Türkü, ona da Türkdürlər. Amma onların heç birisi məsələrinizdə demədimsən. Demək ki, burada bir çatışmamazlıq var. Mən dedim ki, Azərbaycanın özündə özəl bir məsələləri var, oxuzunu durumu bəlli, ki, çətinlikləri var, nə? Və xeyr, öz məsuliyyətləri ilə. Türkiyədə İrandan çox geniş ilişkiləri vardır filan, onun üçün bu belə ola bilər. Sonra dedim, oldu, bəs onda nə qədər burada Azərbaycanlı yaşayır? Dedim, mən aldığım məlumat üçün əsasında Veliziniyə və Vaşingtonda 100 min türk yaşayır. Azərbaycan türk. Dedi, bəs bu 100 min nəfər illərdir bizim bu komitə buradadır, niyə bir qapınızı çalındı? Dedim, çünki bizim millət çox belə məğrur millətdir, böyük millətdir. Həməşə istəyir problemin özü həll edəsin. Heç vaxt özgələn qapısı çarıb ondan kümək istəməyibdir. Biz bu düşüncədir. İkincisində budur ki, sizin də qapılar çox möhkəmdir, içində girmə çətindir. Əgər biz eşikdən anahtarla bilməsəlik, biz də bu işlə bilməzək. Hər halda, istəyirəm deyəm ki, fikirləşin ki, Urmanın içində, Amerikanın içində və digər quruluşların içində elə bir imkanları əldə etdi. İndi, iş gəlir, yetişib buna ki, bizə deyirlər ki, encələr deyirlər bizə, deyirlər ki, biz sizin işinizi keçmişlər təşkil qabaqalıdır. Da bu, elə hey, ayda gecək bura, bir həftədə gecək bura, bu çox planlı işlər. Sizin üçün planlı olar, bizim üçün böyük planlıdır, yəni bizim üçün çox böyük bir hərəkət. Deyil bu planlı işlər. Gəlin siz kütlər kimi uyğur türlər kimi deyilir. Soğuşmuş ki, o nədir? Deyil bəlkə uyğur türlərinə yardımcı olmuşuq. Advaislar var, adamlar var. Parlamanın içində, Avropa parlamanının içində, en zöylərin içində. Onlara aylıq verirlər. Onlar aylıq
O uyğu tüblərlə gündə 8 saat oturub, tərəf fərəq işi bu üçün uyğu tüblər yazsın, yollasın, ölkələr arasında, məmləkətlər içində. Və onların məsələsi Avropanın, bu dünyanın gündəmində qalmaqla hərəkət edildi. Şüddə 3 dənə millət vəkilləri vardı Avropanın, ki, pulla çıxardıqlar. Məkkədə advaisları vardı. Belə olub şüd sevgiyə çevrilir Avropada. Bu deyir ki, elə oturmuş xeyr Avropanın istəyir ki, Avropa çürdün dalında, yox. Şüd işlik, şüd qaçaqçılıq edir. Adam öldürür. Hər neydi, milyonlar pul götürür. O pulun aparıb 100 milyon dolar, 1 milyon dolarında Avropada, Amerikada siyasətçilərin içində xərcləyir. Bir dənə siyasətçini ki, aparıb, mən tutarım, məsələn, gəlir Otuşa, ya gəlir Danmarka, ya gəlir İsveçdə, bir dənə partiyaların bir adamı deyir ki, bax, bu parlamentdan kandid ol, bir param, pulun bizim dalımızda, biz köməliyiz, amma çıxsan bizə köməli verilsin Avropa parlamentinde. O da bəhərisini getirir, durub yolu gedir Avropa parlamentinde. Bizə orada belə məlumat verir ki, burada 3 millət vəkili var ki, xalis şüdsün. Və işbeşləri ilə şüd məsələlərini qaldırmaqdır. Demək ki, bir yerdə pul alıblar, deyəksən, məyə onlar şüd olmuyorsan, şüd məsələsində ama nöbçisi olursan. İndi Erməni də olacaqdır, Fas da olacaqdır. Ən geridə qalmış toplum bizdir. Bizə plan qoyub yoruqlarla ki, gəlin, Güney Azərbaycan məsələsində onlar o səviyyəyə çatdıraq, pul xərcləyib, adam tutun, faktorunu görmüşük, gözlərimiz bir çəxt edir. Allah bir şey zorla özümüz yaxı türlər gedir, zorla xərcimiz verilir. Yox deyilə bilmirik, çünkü dişlərimiz kəsirlər. Demişik, ola biz bir nəfərdən başlayaq, şöyə soyuna zorluq. Ha, ola. Bəs bu bir nəfərin xərcini ola biz aylıq verək, illik verməyək. Yəni, elə pazarlı verirsin, deyil əlində, durumumuza görə də. O son bununla başlayın, amma bu qaniyyəcisi deyilir, gəl çaylığa çoxaldasın. Bizcə ilə komisyonlar sayırlar, bölgələr sayırlar, böyük bir bölümdür də. Yəni, bir quruluş olan, bir toplum olan eşikdə, bir milyonu olan, bir güc olan ki, ya Türkçü, ya Azərbaycansı, ki, qardaşlarımız 35 milyonsuz, bölümümüzsüz, nə problemləriniz var, nə iş görə bilirik. Bağır edeyim, il yarım ondan bax, mən Bakıda neçə qapını çaldım ki, siz Avropa Şurasında varsınız, Avropa Parlamentində varsınız, nümayəndələriniz var ki, lütfən adreslərinlə, telefonlarını verin. Biz ki, uyumlarına tabi etapmıyor çıraq. Ki, biz onların vasitəsindən çıraq bu toplayırsın. Tapa bilmədik bunu görə. Verilmədi. Hey bahana, hey bahana. Hakim bəy, hamıdan yaxsın. Verilmədi. Özümüz getdik, tapdıq, getdik. Halbuki Azərbaycan, Avropa Şurasında uzundur. Uzunma bir sizinlə deməkdir. Yəni, Azərbaycan Şurası uzun olanda. Mən, ya o bizim çağırmalı yanına, gecə geçkindən ki, ortağa, ki, ortağa, burada belə, orada belə, filan filan, görürsən ki, Güney Azərbaycan cümləcək. Eyb yox. Eləqəq, maya qədəcə işləmişəm, daqdır, büyünəm, Prosto Cəmrə Sənliyə ilə görüşdür. Cəmrə Sənliyə deyir ki, görüşlərdə, deyəm Cəmrə bəy, bizdə yazılı bilici var, siz də görürsən, Güney məsələsi cümləmə gəlsin. Deyir ki, sən deməni lazımdır, özüm eləyəm, amma məndən də soruşulur. Bölgədə tüklər vardı İranda. Hətta bir bəzi günü yazıbıza çıxılmasın dişlər. Orada olan durumu nədir, vəzifələr nədir? Yəni demək ki, günü Azərbaycan məsələsi gedir ki, çünki İran məsələsi atom məsələsi ilə yanaşı, terorizm ilə bağlı ki, İran həm terorizm ilə himayət edir, şiəsi ilə ki, İslam dünyasını bölüb, həm terorizm ilə Lübnanında, Suriyasında, Əraqında, hətta Afganistanında bölgədə bir rahatsızlıq yaradıbdır. Həm də atomla yanaşı uzun gedən raketlərlə bağlı Avropanı və İsraili və Amerikanı təhdid edir. Yəni, bunlar bizə elə gülüncü gəlir, çünki qonşumuzdur. Burada bilmirik ki, bu raket nə demək. Amma İran ki, bir dənə deyil, mən 2000 km, 4000 km bir dənə raketi test elədi. Belə afasında Avropa hesab iştahı nə idi? Ki, bu hala test elədi, bu hala gələcək, hala şimdi gələcək. Onun görə, atom məsələləri əgər çox gündəmdədir Avropada, çox sevincilə Avropa yol tapır, Batı yol axtarır, Amerikası yol axtarır. Ki, bunun yanında görüb daha hansı ağaclardan, vasitələrdən yardım ola bilməm ki, İranın çox danışanı qoyumuzun üstünə. Ki, sənin insan haqqın var, sənin problemin var bölgədə, Türk var, nə bilim, Kürt var, Qalış var, Ərəb var, filan var, bunu da qullandıq, ot yerində. Yəni, oraya bax, biz bilgi verməliyik. Əlbəttə, Amerikanın öz işlərində siyah bölümü, Amerikanın dairə bölümü, İranla bağlı dairə bölümü,
Salam mənək. Amerikanın xarici işlər naziri Amerikanın bu bölümləri İranından bizdən çox bilirəm. Amma hər bura aparıcı bu qədər. Obama hər iş istəyici görə senat və kongresmenlərin nəzərinə almalıdır. Ola desələr, yox, yox. Ona görə biz də gözümüzü qoymalıq o bölgü, o bölümlə. Onlarla, onlarla sözmənfətlərimizi qoruyor. Demək biz xaricdə yaşayan Güney Azərbaycanlı bir tərəfdən üstdə lobistik məsələsində yanaşı kifaliyyətlə də bağlıdır və müəyyən dərəcə qulluğuza çatdırdı. Çox xülasə olaraq. Ancaq digər tərəfdən də kütlərin, ərmənilərin, fasların və digər qonşularımızın ki, bizdən lobistikdə çox-çox qabaqdılar, etdikləri işə başladıq. Bu da nə idi ki, eşikdə olan Azərbaycan toplumun düşüncəsinin və fikrin çəkək, intereslərin əlaqələrini çəkək partiyaların içinə. Və beləliklə, bunu İsveçdə çox başarılı partiyaq, özəlliklə Göteborg şəhərində. Göteborgda olan Azərbaycanlıları, Güney-Quzey Azərbaycanlıları təbliğat partiyaq işlərində ki, lobistik çox mühümdür və bizcə partiyaları uzunlar. Və bu düşüncə ilə 30 nəfər Göteborgda Folk Partisi'ne, yani Liberal Parti'ye üzüldü. Geçen hafta Sent Merkez Partiyası'yla İsveç adlı dostluk bir bölümü yarattık. Yani Sent İsveç Türk bölümü yarattık. Yarattık dedi yani ben de fikrini atmışım o Türk dostlar yaradırlar. Ben de fikirlerimi deyiver, yalandı. Sonra dostlarımız Sosyal Demokrat Partiyası'nda uzun oldular. Ne bileyim, başka yerlere girdiler. Bildiğiniz kimi, benim iki kızım, geçen seçimlerdə birisi ilk Azerbaycanlı olarak 22 yaşında Aylin. Eliya bildi, İsveç'in Eyalet Parlamentinde 62 İsveç deputatının içinde 6. yer alsın. Ve seçildi ve Eyalet Parlamentine getirdi. İndi ise de Eyalet Parlamentinin Genişlənmə Komisyonunda Avropa ilə bağlı, orada görevini devam edir. Avropa ilə bağlı, yani onların da Avropa ilə bağlı lobisiklikləri var ki, Avropadan pul alaq, proje göstərək Avropaya, ki, Avropa bölgəsidir bu bölgə, burada filan proje vardır, o bölgədə edilmişdir, təcrübə qazanır millətimiz üçün. Bir qızım da ayda, demək ki, o da Sint Parti'dan 9 ayın içində aday oldu, Sint Parti uzvu oldu. Bu zorundan sonra o yetinəkliyi üçün gözəl ki, bu siyasi adamdır. Çünkü bizim bu görüşlərin hamısında ayda var idi. Güney Azərbaycanın bu lobistikçi sahibindəyirsə, görüşlərin hamısında ayda var idi. Aydanı yetinəkliyi üçün gördülər, 3 ay yolu uzun olmuşdu. Bunu yetinəkliyi gördüldən sonra bunu öz nümayəndələri kimi debata yollardı, münazirəyə yollardı başqa partiyaların. Və bu təqribən 3 ay başqa partiyalarla, Sosyal Demokratla, Folk Partiyla, Mudratla Sint Parti mövzəsində getirib dəfə edir, İsveç edəcək. Nə bilim, xarici işlər məsələsindən olsun, pul nə olsun, maliyyət nə olsun, vergilərlə nədir, yabancılar nədir, hər konuda bu gedirdi, danışıq vardı televizyonda, radyoda. Bu bizim üçün böyük bir başarılı oldu. Ki, bir dənə Azərbaycanlı biz qısa zaman içində eləyə bildi bir dənə partiyanın nümayəndəsi olsun. Və hətta seçim günü səsləri sayırdılar, biz getmişdik Qulan Qərargahına. O Sin Parti'da çağırdılar, hələ səslər sayıda çağırdılar Aydaya, caizə verdilər, ödül verdilər ki, bu xanım seçicilərdə çox aktiv olduğu üçün biz buna təşəkkürümüz edirik. Bu, təbii, mənə bir ata kimi yox, bir Azərbaycanlı kimi çox önəmli sevindirdi. Və çalışdıq ki, bu məsələni qaynaq götürərək Azərbaycanlıların içində, özəlliklə gənclərin içində, partiyaların içində gedib, və partilərdə uz vurub, aday olub həm öy olcudan, həm də aday olcudan seçicilərdə. Bələdiyyə seçiciləri vardı, əyalət parlaman seçiciləri vardı, parlaman seçiciləri vardı. Sonra rahatlıqla sən dövlətin içində bakanlıq imkanı vardı. Fikirəm ki, siz də yaxşı bilirsiniz, heç vaxt İranda, Azərbaycanda, hətta Türkiyəsində bir dənə xarici vətəndaşın 50 ilə yaşasə şansı yoxdur gələ bakanlıqla. Ne dəyək? Bu bölgəsində ola bilməz ki. İsveçdə büyümlərin, hükümətinin üçdən biri xaricilərdir. Yarısı xanımdır, üçdən biri xaricilərdir. Bir nəfər, bilmir, Fasliyə Türkdür, bir nəfər Kərəz tərəfindən bakandı.
Kərəzdə yaşayıb, dünyaya gəlib, bakandı. İki nəfər Türkiyədən, biri Suriy, Asuri türlərindəndir, biri də Türkiyə türlərindəndir. Sonra nə bilim, Kosovadandır, Halbandır. Bakan olurlar. Yəni, tərəf 25 ildə yaşıyor da, özü də 25-30-dan çox döyürlər, öyle bizim üçün dedim. Amma 25-30-un içində proqramını qabağa gedir, yol açıq, demokratik ölkə, tək İsveç döyür ha. Almanı da uçurdur, İngilisi de uçurdur, Fransası da uçurdur, Amerikası da uçurdur. Əgər Obama qərar eləyə bilirdi, gedər Obamalı prezident olar, demokrasinin olduğudur. Düzdür, bura eşikdə nə bilim, cinayətdə gelirlər, mənfəətlər üçün, ya bilim, nə təhlükələ yaradırlar, bölgələr vururlar bir-birlərini, nə edirlər? Öz millətlərinin mənfəətləri üçün elədirlər. Amma öz işlərində tam demokrasi ölkəndirlər. Və demokrasi olduğu üçün bizim toplum çox rahatlıqla buranın içində yer tapa bilir özünə. Bizim toplum Milli Şura əsasında xəstə olduğu üçün bu illərdə eləməmiş gerçəklər. Bizim Milli Şura xəstəliyi vardır. Bizim toplumda millətçilik ruhu yoxdur ki, milli olaraq gələk şəxbuların içində milli mənfəətlərimizi İsveç dilində, Danmark dilində, nə bilim, Alman dilində aparaq qabağa ki, orada sabah gəlçik bəyvaq olurdu. Azərbaycan belə oldu, Cüney belə oldu. Baxın, bir dənə fars dilində çox mən danışmayayım, incidəyim bəzi. Demək ki, ailənin seçim kampaniyasında biz üç nəfər çağırmışıq seçim kampaniyasında. Birisi Kenet idi, Kenet Fulun idi. Birisi də bir dənə komunun başqanı idi. Bu yığıncaqda Kenetlə mən bir saha Güney Azərbaycan üstündə danışdım dərsin. Cəlisdən qabaq, səcə mahk gəlində bir saat danışdım. O, bu gölün dedi, filan. Bu çox sərdimdir. Çünki bu adam etkili adam idi. Geçmişdə seçimlə qabaq İsveçin komisyonunda parlamentda komisyon rəisi idi. Söldüyüm qoqları. Biz bir saat danışdıq, orada da hamı ailədən dedi, hamı gəldi ailəni tərif edir, kampaniyalı da. Bu durdu dedi ki, ailənin tərifi sizin üçün dəyər deyil, bizim üçün də çox önəmli bir xanımdır. Yolub, vurdu bura, seçim qazandılar, həmin Kenet, indi haradadır, indi İsveçin parlamentinin Xarici İşlər Komisyonunun başqanı. Xarici İşlər Komisyonunun başqanı çox önəmli başqanı. Çünki İsveçin xarici siyasəti yürüdən üç dairədir. Xarici İşlər Nazirliyidir, Departmentidir ki, hakimiyyətin bölümüdür və parlament. Bu üç bölümlə xarici işlə siyasəti yürüdür. Demək ki, biz burada birləşən bir imkan tapdıq da, əgər biz bu təfəkkür olmasaydı, oturub heylə birləşərin, parlament qurulur, nə bilim, oturaqın görək ki, məsələlərimiz nə edir cəmiyyətlə, elə öz içimizdə ustaydıq boğuşmalarda, biz heç vaxt bu işin içində bir də nailiyyət millətin üçün qazanılmazdır. Hələ heç vaxt görməmişik, hələ işin əvvəl bilərsindəyik. Yəni, qonşularımızla müqayisədə, öz siyasi dostlarımızla bağlı çox işləyirmişik. Amma rəqiblərimizlə bağlı, Farsla, Ərməni ilə, Kürdünə bağlı biz birinci bölgədəyik, onlar 10-cu bölgədəyik. Ona görə umuram ki, bizim mənim dediklərim faydalı olar, ancaq bir şey dediyim söz burada. O da bu ki, təəssüflər olsun ki, biz Bakıya gəlirik. Bakıda görüşlər geçirdik, Əcdəy bəylə vardı, başqa dostlar da gəlirlər, görüşlər geçirdik, olur. Gündəliyə gəlir günlük məsələn. Bizlə gedəndə söhbət edirsin, Allah bilir, olur, ne olur. Çox sevincisiniz ki, bağlı var və burada sizlər bəhslər qoyursunuz, günlə ilə bağlı, söhbətlə qoyulur, gündəlikdə qalır. Müəyyən qədərcək gözəl, amma yetərsizdir. Yetərli olmaq üçün dostlar ki, Güney Azərbaycanda düşünürlər. Dostlar ki, bütün azərbaycançılıq ideyasında vardırlar. Birbaşa bunu özlərinə gündəlik məsələ çevirməlidirlər. Dedim ki, olar ki, bütün Azərbaycan ideyalılaşılır. Olar ki, Güney Azərbaycan sevgisi ürəklərində var. Ki, mən bilirəm ki, mütləq bu dağımız olur. Və bu, və bir də burada eşyəli toplumun istəyir, düşüncələrin istəyir. Gəlin bunu proqramını və sistematçıdır. Belə eləyəm. Quranın bələdiyyələrində nə qədər də seçkilər bilirəm ki, bozu-buzu geçsək. Quranın parlamentında nə qədər də çətinliklər olsa. Quranın nə bilim dairələrində, Quranın qazetələrində, Quranın mediasında, partiyalarında bilərək girişək, əyə varsız ki, çox güzəl. Yoxsuz civəl işlərinə və orada proqramlı Güney məsələsini gündəmə gətmək üçün sabah görsək.
Bunu mən deməyim yaxşı deyil, bunu mən Urfada getdim, bunu mən xaricdə deyil. Mən öz millətində bunu desəm, bu aşağılıq çətdir. Amma nə yazıq budurunda, dərdi bilməsən, üstündən geçsən, elə o cür qalar. Kubanı olanda, Kürtdə tamam fərq etməz, Türkiyəsində, Azərbaycanında, nə bilim, Məzun İranında, Türkiyəsində, hamısı bir yumruq olur. Bizimkində Urmu gölü dağılır. Biz gələndə bu da Urmu gölü, mətləhətdir, biz gələndə Urmu gölü bitti. Babam, qulağın dibində 15 milyon gedici dağılsın. Demək ki, media olsun diqqət eləmir, hakimiyyət diqqət eləmir, opozisyon məsələsi də millətimiz içində, Güney Azərbaycanda, Güney Azərbaycandan bağlı gündəlik məsələ yoxdur. Bunun sorumlusu kimdir? Demək ki, hakimiyyətdir, opozisyondur, sevil toplumdur, mediyadır, işim yox. Olar siz yaxşı bilərsiniz. Amma heç olmazsa gələn belə yəqdə, onlar ki, bütün Azərbaycansıdırlar, özlərinə bir dənə düşüncə və hədəf qoşdurmuş. Mən bu düşüncə ilə gedim bu toplumların içinə, sevil toplumun, siyasi təşkilatın, mediasının nəyi və orada Güney məsələsini qaldırıb. Əgər Qarabağ qutaran təqviz olur, olacaq rəhmətli etsivə demişdən, əgər bütün Azərbaycanın yaranması birbaşa bir millət kimi bizi də millətlər içində başlıca edəcəkdir, əgər söz buysa, yolumuz Güney Azərbaycanın istiqlaliyyətidir. Güney Azərbaycanın istiqlaliyyətində özəlliklə eşikdə və xüsusilə Bakıda, Kuzey Azərbaycanda sizlərin sayəsində ki, bizim bu düşüncələri, ya öz düşüncələriniz Güney Azərbaycanla bağlı bunu maddədə sevilməkdir. Mən dinlədiyiniz üçün teşəkkür. Təşəkkür. Təşəkkür. Fikir var mı? Çıxış yox, mən bir məsələni demək istəyirəm. Avropa Şurasının xüsusi ilə də indi üç dənə Kürdlə məsələlər ora qaldırdılar, amma Azərbaycanın orada iştirak edən neçə deputatı var. Az qala Avropa Şurasının millət sayına görə ən çoxu da Türkiyədir. Bunların birinin dilindən Güney Azərbaycan məsələsi, İran məsələsi çıxdı. Yəni burada məsələ... Ayrım bəy. Avropa Şurasının demək ki, Ələn Başkanı Azərbaycan Cumhuriyyəti Dövlətçilik. Önəm başkanı, Avropa Şurası. Bu dəyir. Təbii, bəb, yəni bunları demək istəyirəm ki, əgər biz millət isə, biz millət deyəndə millət geniş anlayışdır. Sən, əgər sən tarixən bölünmüsənsə, burada qalmışsansə, o demək deyil ki, sənin 40 milyonun oradadır, sənin onun haqqında, insan haqları haqqında bir söz deməməlisin. Parlamentimizdə yomiyyətlə bu məsələ. Ha, ölüm. Yenə 3 il bundan qabaq, 5 il bundan qabaq yenə bir kuldiyanlar da olur. Yalandan da olsa bəzi deputatlarımız. Ağzına gətirirdi yalandan da olsa, İranda belə olub falan. Amma indi o da artıq silindi. Dediyim odur ki, burada milli məsələ çox ciddi şeydir. Şəxsən mütləq şəkildə Avropa Şurasında İrandan olan bir deputata ehtiyac yoxdur ki, Güney Azərbaycandan olan bir deputata ehtiyac yoxdur ki, bunda əgər milli mütlə olsa, orada filan-filan şeylərdən danışınca, heç olmasa bir dəfə də Azərbaycan heyəti, heyət gedir buradan, feil adamdır. Və ya Türkiyə olsun. Türk kimi, nələ, Türkiyənin deputatlarının təsəvvüründə Güney Azərbaycanda Türk yoxdur ki, onların nəzərində hələ də o qalan, nə bilim, o farsdır filan deyir. Hələ Şahit Malin saldıranından çıxa bilmirlər. Bunlar ciddi şeylərdir. Yəni, dediyim odur ki, əsas məsələ o üç dənə Kürd əgər elə bir iş qaldıra bilirsə, 40 dənə Türk niyə orada bilir? O 40-ın içindən bir üç dənəsi çıxıb Güney Azərbaycan məsələsində və ya... Məsələ, dediyim odur ki, varımızdır bizim. Deputat var orada, deputata ehtiyac yox. Bu deputatlara da bir ləyaqət olmalıdır, bir mənli olmalıdır, bir qürur olmalıdır, bir... Deməlidir, mən də Türkiyəm, heç olmasa bunu deməlidir. Məsələn, bunu demək istəyirdim, yəni... Təbii, əlbəttə, bir daha təşəkkür edirəm, yəni ki, internetdə olanlar sizi izləyirlər, bilirlər və burada da o məsələlər müzakirə olunur. Biz... Mən Novruzəl olsam da, amma dünyada olan Azərbaycanlıların hansı fəaliyyəti ilə məşğul olmağını bilirəm, bilirəm. Mənim ancaq yenə də 10 il bundan qabaq dediyim sözü, bir gün yenə şaşırıq edirəm. Xaricdə yaşayan bizim güney, kuzeyli Azərbaycanlılar
bir məsələni qaldırmalıdır Birləşmiş Millətlər Təşkilatı. Nəyin bahasına olur olsun? Azərbaycan bölünmüş ölkədir, Azərbaycan türkləri bölünmüş millətdir. Bu məsələni siz orada qaldırmalısınız. Yəni, bütün Kanadasından tutmuş, Amerikasından, İsveçindən, Finlandiya və s. Bu statusu biz qazanmalıyıq. Nə qədər ki, biz bu statusu qazanmamışıq, biz Avropada elə bir böyük iş görə bilməyəcəyik. Xahişim də olur, kitabımda da yazdım, məqalələrimdə də yazdım bunu ki, biz xaricdə yaşayan, xüsusilə parçalanmamışdan qabaqdır hələ, indi də hələsi bir dərəyə gedirlər. Bizim işimiz orada, nə vaxt birləşiriksə də bir daha tez-tez parçalanır. Dünya Azərbaycanlıları Kongresi deyilən bir məzəm bir təşkilatıdır. Bunu qoruyub saxlaya bilmədik. Parçalandılar, hələsi getdi bir tərəfə, başladılar bir-birlərinlə, o belədir, bu belədir. İndi də hələ davam edir. Çölə qanun, nə bilim, filan şey oldu, çölə qanun belə bir söz dedi. Çölə qanun deyil, filan kəs belə bir söz dedi. Belə qədərlə biz Güney Azərbaycan məsələsini həll edə bilməliyik. Biz Güney Azərbaycan məsələsi çox ciddi məsələdir. Təbii ki, biz deyir ki, Avropalılar bilmir. Avropalılar hər şeyi bilir. Çox gözəl bilirlər. Elə onların xarici siyasətində də var. Onların başları var orada işləyən. Deputat bilməyə bilər, amma o başlar onlara deyir ki, filandı, filandı, filandı. Onlar da bilir. Biz elə onlar başlarıq. Rüzgar sənlə tutmuş olmaz. Türkçünən də o düşmənçiliyini köbrikdə davam elətdirirlər. Bizim Osmanlı İmperatorluğunun Türklərə vurduq həm böyük zərbələrdən də biri oldu ki, bütün Avropanın artıq Türkiyə düşmənliyidir. Təbii şeydir də, burada indi neyə bilərdik? İmperiya yaratmayacaqdır. Cahan imperiyası yaratmaq istəyirdik. Məsələ, gəldik düşdük bu günə. Məsələ burasındadır ki, yenə deyirəm. Birinci növbədə milli kimliyini dərk edən insanlar. Mən bunları da qınamıram. Bunlar siyahı ilə möhürlənmiş adamlar da aparıb qoydular ora deyiblərsən, deputatsan. Bir dəfə birinə vurub söylədi ki, rəsmi şəkildə televiziyada çıxdı. Nə idi? Dərəliyevin qardaşı. Cəlal Əliyev. Dedə qoymuşuq, otur, orada da səsini çıxarma da. Səsini kəs. Səsini kəs. Səsini kəs. Qoymuşuq orası. Çakın qal. Yəni, belə şeylər var. Sən Azərbaycanda seçkilər budur. Amma yenə də, indi siz təsəvvür edin, Azərbaycanın özünə gəlir. 57 rəsmi şəkildə partiya qeydiyyatdan keçir, rəsmi partiya. Bələdiyyə seçkiləridir. Bunlar hələ bələdiyyənin nə olduğunu anlamırlar, qardaş. Üçüncü seçkidir. Hələ bələdiyyə nədir, bunlar onu başa düşmür. Niyə? Çünki yazıb bələdiyyə seçkilərini görür ki, konstitusiyada yazılıb bu, Azərbaycan əsas namələrlə idarə olunur. Konstitusiya qalıb kənarda. Əsas namə Konstitusiya aqtından üstün mövqələdir. Buna görə çətindir. İnsanlar da namə olunur. Gedir, deyir, qardaş, niyə bələdiyyə verməmsin sənətə? Hə, deyir, qardaş, verdin nə olur? Getdim. Getdim ora. Üstündən sonra bilirəm ki, filan kəsir. Artıq əzbəldən bəllidir, siyahı verilir. Bunlar bələdiyyənin üzvü olacaq. Amma bütün partiyalar burada iştirak eləsə, bunu deyə bilməyəcək. Ən azı, hər partiyadan bir 10 nəfər, 100 nəfər, 1000 nəfər keçər bələdiyyə, bələdiyyədə bir iş görər. Ən azı deyirəm, bax, şu haber, bax, heç olmasa hamımız işsizdir da. Bələdiyyə üzvü olsan, heç olmasa uşağın üçün nə yaparacaqsan? Buna da getmir. Yəni, biz siyasətlə məşğul olmuruq. Azərbaycanın siyasi partiyaları, ictimai təşkilatları siyasətlə məşğul olmur. Millət qalır kənarda, hərə falan yerdən haradan meyniyə bilərəm, yalta falansam meyniyə qazanma bilərəm, belə. Yenə də Allaha şükür ki, yenə də. Bu saat bu təşkilatdan başqa, bütün Azərbaycan uzaqlarından başqa, yenə deyirəm, 57 partiya. O partiyaların heç biri, sizin də dediyiniz kimi, nə Güney Azərbaycan düşünür, nə millət düşünür, nə xalq düşünür, bircə şey beynindən gelir ki, mən hakimiyyətə, sən hakimiyyətə gələ bilməzsən, bu ağılla, bu təfəkkürlə, bu düşüncə ilə sən hakimiyyətə gələ bilməzsən, mümkün deyil bu. Dünənə qədər ölümə bir yerdə gedən adamlar indi avtomatla bir-birlərinin sözdə, mətbuatda, nə bilim, qırılır. İnternetdə bir-birin qırılır. Dünənə qədər qardaşırdılar bunlar, yoldaşırdılar, ailəvi dostdurlar. Belə bununla da hələ millət kimi formalaşmamışıq.
Hələ millət deyilik. Kim desə ki, biz millətik, tamamilə sərt deyilik. Millət olmaq üçün millətin şərtləri var. Allah eləsin ki, millət olaq. Bir daha sizə təşəkkür edirəm. Heç olmasa, günəcək ki, xaricdə gedən proseslərlə bağlı. Hər halda böyük fəaliyyətdir. Qızlarını da təbrik edirəm, balalarımız da təbrik edirəm. Şeylər uğurdu, çox uğurlu şeylərdir. Türkiyədə 4 milyon Almanya'da deyir, Türk yaşıyor. Yani neyini yiyirəm? Girərdin ora, bir 50 dənə deputat qoyardın ortaya. Onların yerində iştirak edərdin, deyərdən iş görürdü. Boş-boş oturublar orada, gündə nə bilim, biri gedir, nəsə. Bütün Avropada belədir, bütün Avropada. Millət qalıb orada, aləm qarışıb bir-birinə. Kürd artıq işin görür, Türk... Öcalanla gelir görüşür, da bundan artıq nə deyil? Öpüşür. Öpüşür. Da bir ölkənin başçısı o boyda ordu əlində, o boyda silah əlində ölmüşdür şeyi tədəndən dirikdi bu millətin başına bir bəla qoydu. Həcərə çətin şeylərdir bu. Təşəkkür. O ki, qaldı kürtlərə biz kürtləri qardaş hesab eləmişik. Tarix özləri yazıblar, öz tarixçiləridir. Əməlli başlı yazırlar ki, kürt, bütövlükdə Türk tayfasıdır, gəliblər, haradan gəliblər, nedir gəliblər, necə qarışıblar, niyə qarışıblar, niyə qurmancı olublar, niyə qarışı olublar. Özləri yazıblar. Böyük profesorlar, akademiklər səviyyəsində özləri yazıblar bunu. Mən yazmamışam, biri də yazıb deyib, bir Türk əsər bıraxıb, bir dairədən bir kitab bıraxıb. Üstündən kitab çıxıb 48-ci ildə, 49-cu ildə onu öldürdü. Bu adamı türkçülüyün üstündə kürt döyür, zaza kürtü də ələvi döyür də. Türkçülüyün üstündə öldürdüm. Belə şeylər var, yəni... Çox danışdım, daha çox. Məzmunlu çıxışımıza görə təşəkkür edirəm. Eyni zamanda gördüyümüz işlərə görə təşəkkür edirəm. Buna çox önəmli olur. Çıxışımızda iki məqam gəlməkdir, birinci məqam. Yəni, hər hansı bir ölkə daxilində gedən istər milli azadlıq hərəkət olur, istər də məzmundan asılmıra hər hansı bir hərəkət olur. Yəni, əksi ilahlı tərbiyyə olur. İlk qayda olaraq, onlar özlərində həm ölkə daxilində, həm də ölkə xaricində müttəfiqlər axtırır. Və ölkə xaricində müəyyən qüvvələr həmin ölkəyə münasibətdə siyasətlərini həyata keçirmək üçün içərilikli proseslərdən yararlanmağa çalışırlar. Və bu müttəfiqlər, yəni içərilikli hərəkat, xarici qüvvələr, müttəfiqlik bəzən müəyyən dövrələr olur, hər aşırı içərilikler, bütün qal səviyyəsində imkan verir. Bəzən yox, imkan verirsə, onlar xarici əmrə kullanılırlar. Yəni, bu tarix belə olur, bugün belədir, belə də olacaq. Təkcə inanmaq ki, Türkiyə də ayrılır. Yəni bizlər, məsələn, milli azadlıq hərəkatı görürüz, hakimləri yerindən Abçeyli xanım hamımızın üstündə çıxırmışız. Hakimləri məcburiyyəsi 17 ölkəyə razılaşdırmış. Bir qədər ki, inkar edirəm, ondan özüm temiz etdiyi bölmüşəm. Oyunu söylədiyim yeri, deyə sürəm onu deyəcəm. İkinci məsələ, önəmli məsələ, yəni qərb dünyasında müxtəlif Alman nümayəndələrlə, beynəlxalq təşkilatlarla, digərlərlə bu əlaqələri qurulsun və bu normal müəyyən bir dövrə qədər, bəlkə də daha bir düşünülürsən uzun və ya qısa dövrə qədər bu əməkdaşlıq lazım. Amma əməkdaşlıqlar qurularkən da çalışmalıyıq ki, ağırlı olsun. Bir də Kuzey Azərbaycanda Güney məsələsi kimdən danışırsansa o qədər, o dəqiq birinci ağlı İsraildir. Niyə görə? Yəni, görüntüdə belə görsənir ki, İranın bir növrəsi, məsələn, Tati İsraildir. İkinci növrəsi Amerikadır. Əgər biz daxilə bir müttəfiq axtarırsa, müttəfiq Amerikadan, İsraildən kimdən nəsə əlavə bulmalıyıq. Yəni, məntiqi cəhətdən bu doğrudur. Amma və lazımdır. Lazımdır, mən bilmək lazımdır. Baxmaq lazımdır, o qüvvələr nə istər? Və dərindən araşdıranda məlum olur ki, bu qüvvələrin böyük əksəriyyəti
bizim qara gözümüzə, qara qaşımıza aşıq olmuyor. Evet. Güney problemləri də, müstəqilliyi deyil də onu maraqlandırır. O da sadəcə bu illərə mövcud, İranda olan mövcud hakimiyyəti dəyişdirmək, yəni özünə zidd olan hakimiyyəti özünə xoş olan bir hakimiyyətlə dəyişdirməkdir. Və İranın dağılmağını da istəmir. Amma elə ölkələr var ki, yəni Kuzey Azərbaycanın müstəqil olması üçün, müstəqil olması üçün, İranın parçalanması lazımdır. Bu ölkələr İranın parçalanmağını istəmir. Sadəcə özlərinə lazım olan rejimin gəlməyini istəyir. Elə ölkələr də var ki, bunlar İranın parçalanmasını istəyir. Və çox yaxşı olardı ki, siz fəaliyyətimizin ikinci hissəsi barədə də auditoriya məlumat verirdiniz. Təkcə cəlb dünyasının olan əlaqələrimiz yox. Bölgəsəl qüvvələr, ərəb ölkələri olan. Çünki bu da çox önəmli məsələdir. Ya unutdunuz, yoxsa məqsədə uyğun saymadınız, neysə birinci gün qarşılaşacaq onu. Yox, da inşallah. Sabah, amma şey, biraz pozitif edəm. Məsələn, ərəb ölkələri İrana qarşı münasibətində iki, daha çox da mənim nəzərimdə iki önəmli məsələ var. Birincisi, İran əsas konuşulmasıdır. Elə bu Azərbaycanda olduğu üçün ki, o şiəlik siyasətini yeritməklə bu ölkələrin içərisində hüzuru olur. Yəni qarşılıq yaradır. Və bu ölkələrin hamısı İranın bu siyasətindən narahat. Yəni bütün qonşularına bax, təkrar olunur. Əfqanistanda da bu problemi yaradırlar. Bir şeyə qarşılıq kurması yaratılmaz çalışırlar. Pakistanda da, Küveytdə də, Səudi Ərəbistanında, Olmanda da, yerlərində də. İkinci məsələ. İranın içində bir Kuzistan deyilən bölgə var. Farslar onu Kuzistan adlandırır. Əl-Əhvaz deyilər ona. Və Əl-Əhvaz adı daha düzgündür. Ki, İranın bütün neft və qazının, belə deyil, 99%-ı oradan çıxır. Və bu bölgə, yəni bütün dünyanın diqqət mərkəzindədir. Güney Azərbaycan diqqət mərkəzində deyil. Orada diqqət mərkəzindədir. İlk növbədə də ərəblərin diqqət mərkəzindədir. Və ərəb ölkələrinin böyük əksəriyyəti istəyir müxalifətli olsun, istəyir hakimiyyətli olan qüvvələr olsun. O bölgənin aralanıb bir müstəqil ərəb dövləti kimi və yaxud başqa bir ərəb dövləti tərkib hissəsi kimi İrandan ayrılmasını istəyir və bu istiqamətdə də böyük işlər görür və para da buraxır. Yəni, bir təsəvvür edin, əgər Kuzistan İrandan ayrılırsa və bu müəyyən beynəlxalq hüquq qaydalarına oturdurulursa, o deməkdir ki, İrandakı digər müstəqillik istəyən xalqlar üçün, o cümlədə Azərbaycan türkləri üçün də bu belə deyək də, beynəlxalq qanunlardan ibarət baza yaranmış olur. Və mən fikirləşirəm, bizim Güney Azərbaycan məsələsində təbii ki, qərb ölkələri ilə əməkdaşlığa böyük ehtiyacımız var, çünki onlar dünyada söz sahibindirlər, medianın sahibindirlər. Amma ərəb ölkələri ilə, xüsusən də İran digər qrupları, Əfqanistanı, Pakistanı, bunlarla olan əlaqələrimiz Avropa qərbdən olan əlaqələrimizdən, yəni Güney məsələsi görürsündə deyirəm, qətiyyən az əhəmiyyətlidir, hətta dəfələrcə əhəmiyyətlidir. Və bu günləri İranın içərisində, əgər axtarsaq ki, bizim bir növbəli müttəfiqimiz kimdir? Təbii ki, türklərdir, Azərbaycan türkləri, Qaşqay türkləri filan. Amma yəni, bu türklər deyil bir mənalı şey. Türkün hansı partiyasının ortaya qoyduğu proqrama baxırsınız, deyil Türkiyə kürtləri olsun, deyil Nəmiyyən kürtləri. Hamısında, məsələn, tutaqlı Urmiya, Makbuna və bir filan filan böyük Kürdistanın içərisində. Hətta təbii. Hətta başqa cür düşünəndə, yəni başqa cür düşünəndə, əgər varsa da bu çox əhəmiyyətsiz bir təşkilatdır və gücü yoxdur. Yəni bunların təfəkkürdə qoyduq. Bu bizim müttəfiqimiz deyil. Təbii ki, İrana qarşı mübarizədə bəzi məsələlərdə, bəzi burada bir çox məsələdə üst-üstə düşür düşüncələrdir. Amma nəticə başqa cür olur. Necə ki, Azərbaycan da Ermənistan arasında olur. Bəli, Ermənistanda da power ayrı ki, yadınızda
o çox açıq şəkildə deyirdi ki, biz Azərbaycanla konfrontasiya getmirik, əksinə birləşik. Sovet imperializmindən, Rus imperializmindən qurtarmalıdır. Aridiyan neynədilər? Sadəcə götürdülər, oturdular təyyarəyə, göndərdilər hansısa Afrika ölkəsinə. Orada təyyarədən qovdular, məsələn, ümumiyyətlə SSR-dən qovdular. Yəni, o da bir nəfər idi. Digər Ermənistan həm xalqı, həm vəzifədə olanlar, hamısı bugün düşündükləri kimi düşünür. Yəni, özümüzü alacaq gibisiniz, deyəm, ermənilərlə danışıqa getməliyik. Təbii ki, getməlisək ki, içində onunla uyğun daha dərindən biləsən, daha çox informasiya bilir. Bu günləri Güney Azərbaycan içərisində Türklər heç aydın məsələ idi. Qeyri-Türk xalqlar içərisində bir növbəli müttəfiqimiz Xuzistan ərəbləri. Baxmayaraq ki, orada böyük bir məsafə var. Çoxların anlayamam bu Bəluşlardır. Bəluşlar arxasında Pakistan məsələsi var, Pakistan oyunları var, Əfqanistan oyunları var. Hə, bu illərə bunlar elə kiçik qruplar və əlində silah alıblar. Sırf məhsəbçilik təhdiyinlə gedirlər, siyasi məhsəbçilik. Amma gələcəkdə ki, biz də onu görürük. İran tez səyifləyər kimi o Güney Azərbaycanda hərəkət necə fantan qurulacaqsə oralarda da. Amma İranın içində və dışında bizim bir növrəli müttəfiqimiz Ərəbdir. Mən elə düşünürəm. Və çox istəyərdik ki, siz ümumiyyətlə Ərəb ölkələri və haqqında olan bu görüşləri haqqında bəlləşdirirsiniz. Qeydiyyat aparır haqqında və muhafirlik bir şeylər də hamı. Buyurun, dilavar mısın? Mən də salamlayıram, çox sağ olun. Mənim gözəl hocam, mən Aydın hocamın çıxışı formasında çıxışını təbii davam edəcəyəm. Həmişə mən tənqid edirəm, özünüzü tənqid edirəm. Əslində, doğru tənqid edirəm, hesab edirəm. Nəyə görə tənqid edirəm? Məsələ odur ki, mən 5-6-7 yaşından bu cənub məsələti ilə görmüşəm. Sərəb ölkələrində yaşadığım acımdan. 30 ildə eyni mövzuda çıxış edirik, irəliləş baş verir. Niyə? Əslində, çevirəmək. Yadıma düşürüm, 1991-92 ildə bizim Ərdəbildə qonlarımız gəlmiş. Dedilər, Ərdəbildə artıq mühazirəndə kötüyünü doxur mühəndirlər. Çünki İran hükuməti başa düşürdü ki, milli bir hükumət gəlmiş. İran hükuməti çox güsəndə nə deməkdir. 90-dən ola ki, İran hətta deyil, Fasla davud müdürlər qorxusunda qaçmaq istəyir. 92 deyilə keçdi. Bir zamanlar bizim mətbuat, deyir ki, mən jurnalistlər sözünü deyilərin adlandırdılar ki, indi kim yadındadır. Düz eləmədi, rəsmi səbəb. Amma düz elədi, həqiqi düz elədi. İkinci dövlətin başında bir milli insan dayanmışdı. Bəlamız böyüdü, səmini. Türk dünyasının bəlası böyüdü. Bir zaman o da Türk deyirdi ki, bir zaman gələcək istəyir olacaq və Türk ona hazır. Mən Türkiyə səfərimdə baxdım, gördüm, nəyin ki hazırdır? Türkiyədə gedirəm də. Nədən gedir? Türkiyə bir Amerika varlığı İslam dövlətinə çevirir, sürətlər. İnanın. Hamı sürətlər. Bir qrupla söhbət edəndə dedilər, hətta 2-3 il keçəcək, görəcəksiniz. Burada Türkiyəm deyəni, Fransada erməni məsələsinə görə cəhmi edəcəklər. Deyilməz, sonra dedi, işidir, nə işidir? Axıda bizi o qədər qəzəbləndirəcəklər, İslamı darmadağı deyəcək. İslamı darmadağı deyəcək. Mən elə biləm ki, onlar çox gözəl işlərlər bu prosesi. Bunlar Atatürk'ün sözlərini, buranı bilirdilər. Və bizim qabağımızı almaq üçün bayaq dediyiz kimi iki variantı işlərlər ki, gələcəkdə mən namaz qılan adamım. İslamı qabardaq Türk dünyası için. Mən həmşə demişəm, Türk dünyasında İslamı qabardım parçalanacaq. Bizim bayrağımız, mücrəli bayrağı ki, buharıdır, baxın, birinci türkülü gəlir. Sonra gəlir müasiri, sonra İslam. İslam gəlir, mən bunu bu səhvdə elədim söhbət. Hamısı Osmanlı İmperiyası, Sultan Səliyyə, Şah İsmail belə elədim, mən də dayana bilmədim, Şah İsmail deyilədim. Dedim, yaxşı olma, Sultan Səliyyə Yahudilər gətirdim, mən deyəm. Haqdan qaldın hocam, Yusuf Başbakanı parifindən, onun ətrafından Yahudilərin siyasını çıxartmışam. Yahudilərin.
Mən də deyirəm, Beyazidlə razılaşmışdı ki, Turan imperiyasını qururlar, bir yenə Yahudilər çarptı bunun ortalığa, mən deyəm, amma güclü adamdır, dövləti bərfi elədi, imperiya elədi, Avropaya qanıqdırdı. Mən də sənəm, qayıdıram, deyirəm, Albaniya tanım, deyir Arnavut. Əki, Albaniya, nə Arnavut? Doktor, prof doktordur, deyir Arnavut. Manla tanım, Midya tanım, Allaha and olsun tanım. Dəhşətdir. Oturdum, deyirəm. Anlayanlar da deyir, pes. Pes, pes sözümcə yığışdıra bilmər. Ben sözüm neyse, ki doğrudan da hazine sağlanıyor. Ve özüm bayağı dediğim şey hocam, sual verdim. Yaxşı, bu Türkiye'de ne kadar belediye Türkçüdür? Dedi, 30'a ola oldu. 30'undan da 10 nenesi. Biri dedi, bak bu eski şehir belediyesiydi, kim zengilerdi? O da bunu öldürecekler dedi. Eylül Hasim. O da danıştı, biz bana dönmedim yazmadan. Önce çıkarttılar değil mi? Neyse. Doğrudan da ağırdı. Azərbaycanda da ağırdı vəziyyət, səmin deyirəm. Hətta bir dəfə öz başıma gəlib, bir dəfə sual veriblər ki, sən mitingdə olursan, cəbəli mitingində çəkiblər, niyə gedirsən, bütün mücadiləcək. Daha görürlər biz mitingə çox gedmişik. Deyə biz xəcalət çəkib ki, sən o asali mitingə gedirsən. Bak, gör, deyəm. Allah hamdası, orada tutdular mən, deyəm, da gedirsən. Amma mən o mitinglərdə də nəyə baxıram, inanın. Qalqamız, ancaq o yıllar sanki razılaşılır dövlətinə, siyasi dostlarına azarlıq, nə olar, olsun, o bir canım məsələsi, o sosial vəziyyət. Tribunadan biri çıxsın, mən gözəl deyim, ha bax biri danışdı parlamentdə, ha bax mən bax gelmişəm nəsə, Cəbənin mitingində, bax sabah Musavatın mitingində, görün bir nəfər danışacaqmı, orada, cənubda astılar, qırdılar, qurdular, vallaha danışılmayacaq, hamısı, Elə bil sanki öyrə. Başqa bir şey. Oturur burada mənim Zufət bəy qardaşım. Mən izlədim Facebook-ı. Ayın 12-sində statusu qəsdən yazdım. Başda daş susun, bu nə günüdür? Seyid Cəfər Pişəbəri. Hara açılan Facebook patlayır. Mən deyim, Allah rəhmət eləsin. Bəlkə Heydər Əliyev özür az olmazdı bu qədər. Hara baxıram Heydər Əliyev, Heydər Əliyev 12-si. Seyid Cəfər Pişəbəri də. Baxdım, gördüm də qardaşım dayanım məzarın yanında. Seyid Cəfər Pişəbərinin yanında. İş olsun sənə. Ondan bir gün qabaq. O birindən bir gün qabaq sizlə şəkili qoymuşdu. Ondan sonra bir statusda yazır Üfən, Firudin İbrahimi. Doğrudan da ləzzət elədi mənə bunun. Batısının göz yaşları yadıma gəldi ki, orada nə təhər olur, İran Doxanın şeylə. Bu günləri, bax bu günləri dərs almışam Xəzər Universitetində, deyirəm, uşaqları günə vuram. Birdən uşaqlara dedim, dünən nə gün idi? Hamısı bir məlal dedi, bir dərər yoxun alın ki. Dedim, Heydər Əliyev, Allah rəhmət eləsin. Deyirəm, Heydər Əliyev gözəl kişiydi, amma Heydər Əliyev nə qədər nə gün idi, heç bir cavab verə bilmədi. Öz rəhəsində dedim, Allahım da olsun, prezentasiyada sizə kim cavab versə 5 yazacaq. 5. Vay Allah, o da prezentasiya çətindir, orada pul yerimir Xəzər Universitetində. Nə qədər axtardar ki, o 5 yazacaq, heç biri tapa bilmədi. Axırda dedim ki, ay bala, Bu günləri, özləmə onu qəbul edəməyəm, deməyin İran. Bütün Azərbaycanın bir hissəsində belə bir dövlət yaradır. O dəvə dedilər, axı kitabda hazırlığa sağlıqlar, bizim kitablarda var. O milli dildə danışıldı, dil keçirildi, belə elədi. Ona görə nə üçün bunları misal çəkdim? Mən orta məktəbdə oxuyanda Rəcəbə Odri Olştatın bir məqaləsini oxudum. Odri Olştat olmaqları hoca həm orada olmuşdu, həm burada. Deyir, bunları elə yaralıyırlar ki, orayla mura fərqlənir. Artıq bir-birindən o hədayı düşürlər, zəkalar da dəyişir. Mənim qabaq çıxış edənlərə çıxışlar ölmədən yanaşıram. Hocamın da, Bəxtiyar bəyin də, doğrudan da çətin vəziyyəti, hər tərəfi nəzarət olunmalıdır, sünürlərdə böyük düşür, sevindim mən. Mən işitmişdim, onu oxumuşdum, mən bilmirdim sənin qızındır, maşallah, sən elə biləm ki, təzir mənimsən. Onu bizim uşaqlar kimsə qeyləşdirmişdi, haqqaybı. İsveç parlamentə seçilməyə, bəlkə indi hakim günün işidir, kimin işidir, burda ki, Rüfət bəyin işidir. Çox, deyəsən Rüfət bəyin, çox sevindim, həqiqi. Nə üçün, Əjdər bəy doğru deyir, mən də belə Əjdər bəy də deyirəm, mənim hocam Aydın bəy, nə qədər 5 milyona yaxın hətta deyirdilər Türklərin o deyə, hamısı bəyləri yeləyirdilər. Amma bu iş gedirsə, əlbəttə İsveç parlamentində bu uşaqların oturub olanla ona üzv olmağı, qalmağı çox gözəldir, çox gözəldir. Məsələn, Rüfət bəyə mən o qədər tanımırdım, burada sağ olun tanıdım. 8 il, 9 il orada elə belə yaşamayıb, çox gözəl bilgiləri var. İndi çox təəssüf ki, onu biz gizlədə bilmədik, qalıb işləyərdik. Amma, heyim ki, çox iş görərdik.
Ona görə mən bilmirəm, sahibənin nəyə, biz nə tədiriyə, məsələn, demirəm. Bax, buranın özündə bunu qaldırmaq, formalarını düşünməliyik. Nə üçün? Bu günləri baxıb özümüzü yəni, bax, əgər bu sual tələbəyə ünvanlanırsa, tələbəni qaldırırsansa, demək, bir çox ziyalılar var ki, bizim təbəqədən olan bunu eləyə bilər. Mənim verdiyim sualı Bakı dövlətdə də verə bilər, orada da verəm, o yerdə də verə bilər. Bu mənada bu işləri aparmaq lazımdır. Bəhtiyar bəy, həm bu işlərlə bərabər hesab edən biz bu işlərdə də ciddi şəkildə bu iş istiqamətləndirməliyik. Və xüsusən, yenə deyirəm, böyük bəlalar gələ bilər qarşımıza, biz ona hazır olmalıyıq. Və hazır olmalıyıq ki, bu məsələdə aktiv şəkildə. Bilmirəm, bir də bağın özündə osuz bunu eləyirik, artıq bunu kampaniya şəkildə genişləndirməliyik. Orada o həbslərə qarşı, filan, o suçlarla bir dəfə yadıma gəlir, bizim iştirakimizlə neçə dənə bir 30-40 dənə bir iş gördük. Rezonansı da böyük oldu. Həm də bu ciddi məsələdir. Rüfət bəyin o yazdığı böyük rezonans verdi də. İbrüdün İbrahiminin sonra Seyid Cəfər Pişərlərin qəlbini də çəkdirdiyi. Sosial şəbəkələrdə deyilə bilər ki, cənunla bağlı, bağlı düzgü eləyirik. Bağın elədiyim daha geniş şəkildə paylaşmaq lazımdır ki, daim diqqətdə qalsın. Əsəb söz deyim, səmi deyirəm, Aydın bəy, sevin deyim, odur ki, gənclər, məsələn, millidir, milli gənclər çoxdur. Və gənclər cənun məsələsi gələndə xüsusi məhəbbətlə yanaşırlar. Onun indi biz çətin vəziyyətdir, doğrudan durumumuz çətindir. Belə baxmayın, ne gözəl dedi. O da bizim kəndimizdə müharibə gedir. Bələdiyənin üstə 30 min verən var, 20 min verən var, yəni bu üstə. Yəni onlardan ümid göstərmək düzgün deyil. Yəni biz özümüzü toparlayıb hansı istiqamətdə getməliyik ki, bu daimi gündən də olsun. Ona görə doğru deyirsən, elmlə getməliyik, elə getməliyik. Amma yenə də deyirəm, biz yəqin ki, ayrı bir yerdə Zahir bəy, bu önəm kəsb edən məsələlərlə bağlı bilmirəm. Biz dövlətin əleyhinə getmirik, heç nəyə getmirik. Sən deyirsən, bu sənin xəttin olmalıdır. Erməni vətəndaşı bütün dünyada erməni vətəndaşlarını Ermənistanda vətəndaş kimi sayır. Yahudi bilir. Biz bəlkə dövlətə də bəzən müraciət edə bilərik ki, nə qədər cənurlar gəlir bu vəziyyət çəkir, adi üç gündən sonra başlarına nə oyun gəlir, bu məsələlərlə bağlı. Müraciət eləmək olar, niyə bağın özünə yox qoy verməsin? Qoy versin, televiziya desin ki, biz sizə ekran vermirik. Qoy yazsın, onda oturduq internetə. İnternetə oturdurub ki, baxın, sifətinə baxın. Nəysə, mən də çox danışdım, amma istəyirəm ki, var heç olmasa. O birimiz yüzünə bərabər insanlar var. O Alpoğut vardır, Elbülür Alpoğut. 100 dənə düşmə döyüşünə bərabərdir. Amma hər halda bizi də məhv eləmək mümkün deyil. Aydın bəy, elə deyil. İnşallah yəqin ki... Aydın bəy, düzdür. Orada öldürsələr, orada pırtlayıb çıxacaq. Aydın bəy, düzdür. Formalaşmanı gözəldir. Mənə də təsir elədi mənə. Aydın bəy, sərdəşdi düzdür. Nə üçün? Mənə də təsir eləyir. Fət bəy, obrisi, məsələ, Bəxtiyar bəy, oxuyuram Facebookda. Kürək yiyən, dünən birbirinə can deyən, bir yerdə oturan ailəm istəmişsini çıxardırlar şeylərə. Ona görə onu, amma biz doğrudan böyük milləti, Türk milləti böyüdü, amma Aydın Məqinamla gör, nə tər üzərimizə işlədilər, nə tər üzərimizə işlədilər. Və deyər mən, o mənada dinin əleyhinə demirəm, mən söhbət edirəm. Amma bunun mən belədir, mən bir dəfə yazmışam, son sözünü deyirəm. Allahın bir namı olsun, Əcərbəcərlər, İranda şiəli İngiliz mətbəxində hazırlanan şiəliydi. Türkiyədə hazırlanan sünnülük bu ekrana geçdim. Yahudi mətbəxində hazırlanmış sünnülükdir. Yahudi mətbəxi hazırlayıb, ikisini də hazırlayıb. Əsl İslamın söykəndiyi, Məhəmmədin dini yoxdur. Yoxdur. Məhəmmədin dini artıq yox, din belə gedir indi. Əməvi Abbasi dinidir, bax indinin özündə. İranda da həmin sistemdir. Bunu qutarsa, İsrağacın bizim dostumuz İslam Universitetində, deyim sizə, özü talış, gözəl bir insanım, o qədər söhbətiniz tutur. Mənim üçün o bəyət dediyi küyüzlər, tanışlar, özü də silkələr, o oyrat, moyrat, hamısı küyüz çıxacaq. Yaxşı bir söz dedi. Dedi ki, ərəb dilində mənə tərcüməsini gətirəcək, mənbəsin. Həzrət Əlinin sözüdür. Deyir, o zaman ki, Türk dünyaya hakim olanda İmam Mehdi zühur eləyəcək. Oğlu İmam Mehdin demir, ha. Azadlıq hür gətirən İmam Mehdi. Qardaşım, bu belədir, valla bunu da dünya bilir. Allahın birini and olsun bilir. Ona görə gör, nə günə düşmüşdür Aydın bəy. Öz içimizdə mən nəyi təşkil edirəm? Yahudi variantını işləyib,
biz iş görməliyik öz içimizdə, Türkiyə deyirlər. Amma yenə də deyirəm, variant yoxdur da. Yəni bu da nəzərdən keçməlidir, uğurlar arzu edirəm. Çox sağ olun. Bu qədər şeylər təxmini ola bilirik. İnternetdə olacaq. Hə. Çıxışlar əsasında bu düşünülür, ortalığa atılmış tezlərin məsələyəm. Birinci, Kürt məsələsi. Kürt məsələsini mən yazmışam. Ümumiyyə Facebookda izləsəz, oxuya bilərsiniz. Kürt türkdür, nədir? Bunun məsələlərə dəxilidir. Fakt faktlığında qalır ki, bugün Türk millətinə qarşı bir siyasi Kürt millətini formalaşdırır. Və bu kürtlərə bir hədəf verir, milli hədəf. Doğunu türklərdən təmizləmək, şərqi türklərdən təmizləmək. Bu, bütün türk təşkilatlarının əsas şüarıdır. Və bu şüar çox ciddi dərin şüarıdır. Orta doğunu türklərdən təmizləmək. Bu şüarın altında nə yatır? Hind Avropa tarix tezi yatır. Yəni, siz türklər gəlməzsiniz və buradan getməlisiniz. Bura bizim torpağımız. Və bu savaş çox ciddi savaş. Bu bir. İkincisi, Türkiyədəki professorlardan danışdınız. Türkiyədə tarix konsepti, tarix baxışı 6 ay nəzəriyyəsi əsasında formalaşır. Gerçəkdən də Türkiyədə Oğuz türklərinin bir qismi Bizansı devirdilər. Türkiyənin özünün baxışı da bu cür formalaşır. Amma bizim baxışımız onlardan fərqlidir. Ona görə Manlanı, Albaniyanı tanımır ki, onlar düşünürlər ki, Orta Asiyadan gəlirlər. Amma tarixən buranın bir Turan coğrafiyası olduğunu bilmirlər. Türkiyədə tarix yanlış yazıldı. Elə Atatürk'ün dönəmində. Açın, baxın da, mən Zəki Bəlid ən məşhur əsər Zəki Bəlid Toğandır. Toğan belə Atatürk'ünə ciddiyyətdəyir. Və məsələn, mən bu yaxınlarda Cavad Heyət haqqında məqalə yazmaq istəyir. Hələ yayınlamamışam, yazmışam. Araşdıranda gördüm, Cavad Heyət də o baxışı yəni, mən narahat oldum. Mən istəmirdim Cavad Heyət o baxışı. O məktəbi keçir, bax. Keçir, bax. O İstanbul məktəbi keçir. Ona görə yazımı dayandırdım. Bir dəqiqə düşündüm ki, Cavad Heyətin yaz mərasimi bitsin. Atatürk məktəbi və başqa şey. Yox, deyir. Yazama qanun qulasından sonra fikrinizi bilir. Yazını yayınlama. Dedim, Cavad Heyət İlyas Qarasəmin bitsin, arada bir soyuqluq yarasın, sonra Cavad Heyət oturub təftiş etmək. Biz hep özümüzü təftiş etmək. Və onun da tarix baxışı, Zəki Bəli Çoğanın tarix baxışı, Kamil Vəliyevin baxışı, Rəsib Nəsbinin baxışı. Hansı bu baxışdan qayışlar? Azərbaycanda və Türkiyədə. Artıq tarix baxışımızda ziddiyyət var. Önasr nəzəriyyəsi, yoxsa Altay nəzəriyyəsi. Altay nəzəriyyəsini də elmi dəlillərlə heç olduğunu artıq ispat eləmək mümkündür. Ona görə ciddi işləməliyik bu sahədə. Xüsusilə araşdırmaçılar yazacaq. Türkiyənin çökməsinin birinci səbəbi Altay nəzəriyyəsidir. Çünki Avropa deyə gəlib sanki Bizans bizimdir, Yunan mədəniyyətinin varisi bizik, biz yüksəlcəyik. Və Avropa Türkiyədə çökməsinə çalışır. Avropa müttəfiqimiz ola bilərmi Güney məsələsində? Xeyr. Çünki İran'a, Güney Azərbaycan düşünürlər bu cür baxır. Bizi Səlcuqilər dönəmi gəlmə və buradan getməli olan ölkə kimi baxır. Avropa xaçlı savaşlar hələ də davam etdirir. Bizə münasibətdə o siyasətlidir. Bizim tariximiz arasında varislik əlaqələri qırıldığına görə biz Avropanı sevgi bəsləyirik. Avropa nəyinə sevgi bəsləyir? Bizə də münasibətdə xaslı zehniyyəti davam edir. Avropa orada nə yapsaq yapaq, məlumatlandıraq, insan haqları girək, demirək fəaliyyətlərini alaq. Amma Avropa xalqları tarix zehniyyəti ilə gələcək strateji siyasətini yürüdən xalqdır. Və bizə münasibətləri dəyişməyəcək. Və Avropa bizə bu davada müttəfiq olar mı? Yox. Bir də bir məsələ var. Geosiyasətdə bir nəzəriyyəsi var, o adı belədir, terrorokratiya, talassokratiya, yəni quru və dənizin savaşı, dualizm. Baxın, belə bir nəzəriyyə var. İran coğrafiyası terrorokratiyanın mərkəzidir, yəni qurunun. Və deyirlər, kim terrorokratiyaya sahibdirsə, o dünyaya sahibdir. Hətta İrana bir zamanlar Qazar böyründə İngiliz kraliçası Hindistanın qapısı deyirdi, Hindistana keçid məndələsi.
və İngiliz kraliçasının yazıları var. Çin İrana sahib olursa, dünyaya sahib olur. Sonra Maçinder var, geosiyasetçi, onun bir nəzəriyyəsi var. Deyir ki, kim Hindoçiyanla nəzarət edə bilirsə, o dünyaya nəzarət edir. Və məhz bu nəzəriyyələrlə gəldilər, Qazarları söküldülər. Məqsəd nə idi? Hindoçiyanla nəzarət edən türkləri buradan silmək. Bütün İranı və Hindistanı nəzarətdə saxlamaq üçün türklər bu coğrafiyadan getməlidir. Çünki türk dururdu, Avropanın sömürgəçiliyinə qarşı türk dururdu. Donanması dururdu, ordusu dururdu. Və nə etdilər? Öz bir tarix uydurdular Hind-Avropa nəzəriyyəsi, farsları özlərinə qardaş elan etdilər və farsları gətirdilər hakimiyyətə. Nə üçün gətirdilər? Bütün Avropanın bu bölgəyə nəzarət etməsinə nail olmaq üçün. Şahnalal Amerikanın və İngilislərin müttəfiqliyinə baxın. 1907-ci ildə, bəlli oldu ki, İranda neft var. 1907-ci ildə, 1979-cu ilə gəlir. İran neftini kim götürdü? İngiliz və Amerika. Bugün dünya neft ehtiyatının 67% həmin o körfəzdədir. Çəncər körfəzdədir. 17% Xəzərdədir. 67% buradadırsa, deməli hələ farsların burada hakimiyyətdə qalmasından söhbət gedir. Sadəcə bir də Qərbin 300 ildə apardığı bir siyasət var. Bütün ölkələrdə Qərb yönlü siyasi elitanı hakimiyyətə gətirir. Azərbaycanda da bu cür deyilir. Niyə müxalifət sürçülür? Müxalifət iç dinamiklərlə, iç dəyişikliklərlə hakimiyyətə gəlmək deyil, Qərbin əli ilə hakimiyyətə gəlmək istəyir. Ona görə hədəfsiz, ona görə sürçülür. Məfkurəsi, hədəf yoxdur. Milləti nə cür əldə saxlamaq lazımdır? Millətin içinə getməkdən, millətlə işləməkdən, Qərblə işləməkdən. Azadlıq qəzetinə baxın, daim deyil, Avropa Şurası hökumətə bu bəyanatı qəbul edir. Biz Avropa Şurası idarə. Məsələn, nəyə gətirəm? Belə olduğu təqdirdə sizin sözünüzə gəlir. Türkiyədə mən bir sıxış eləyirəm. Dedim ki, Güney Azərbaycan məsələsində bizim ən yaxın müttəfiqimiz ərəblər ola bilər. Salonda MHP-çi professorlar oturmuşdu universitetdə. Mən gördüm, onlar güldülər. Çünki onların zeyniyyətində ərəblər Osmanlılara qarşı savaşmışdı. O zeyniyyəti var. Amma fərqində deyirlər ki, dünya dəyişir. Və Türkiyədə fars tarixi dərin bilinmir. Fars tarixini araşdıranda görürük ki, fars tarixi Sasanlıların devrilməsində bu yana iki gücə qarşı direniş tarixidir. Ərəblərə qarşı, türklərə qarşı. Özlərində o Mahmud Afşar onu yaxşı demişdi. Yaşıl inqilab, sarı inqilab. Üz istəyirəm, yaşıl düşünən, sarı düşünən. Yəni sarılar türklər, yaşıllar ərəblər. Baxın. Bax, bu kitabı oxumağınızı xahiş edirəm, Əli Şəriyyət. Mən Əli Şəriyyətiyə 20-ci əsrin firdovçisidir. Firdovçisi. Kaş ki, bizim Əli Şəriyyəti səviyyəsində milləti və şovinistimiz yetişir. Öz tarixləri nə cür yoldur? Burada da türkə qarşı və ərəbə qarşı. Firdovçinin ənənəsi hələ də davam edir. Sosiologları, tarixçiləri, alimləri, siyasətçiləri. Bizim nə ənənəmiz var? Biz ənənə qoymamışıq. Və nəyə gətirdim sözünü? Həqiqətən də ərəblərlə farsların əməvilər dövründən problemləri var. Farslar bu düşməciliyi bu gündə davam etdirir və həqiqətən Bəxtiyar bəy şiə faktoru ərəb dövlətinin içindən qarışıqlıq yaratmaq üçün İran ərəb ölkələrinin şiə faktoruna təsir edir. Və ərəblər onların arasında soyuqluq var. Deməli, biz nə etməliyik? Bundan yararlanmalıyıq və ərəblərlə işləməliyik. Ərəblər və işləmək. İndi düzdür, bu mümkün deyil, Avropa oranı işğal edir və s. Amma baxın, bütün Azərbaycan mübarizəsi elə bir mübarizədir ki, yılmadan, heç çökmədən, heç ruhu sarsıtmadan, dünya nə cür qarışır qarışsın, gerçəklik nə olur olsun, biz öz yolumuzu gedəcək. Mən siyasətə belə baxıram, mən həmişə xalq cəbhəsində belə bir şey işidirdim, xüsusilə bu Əli bəy, Dilavərlə mənim dostum verdi, hamıdır, eyni görünü tələbə ilə başlayıb. Amma o, o baxışı gətirmişdi hadisədəsində, belə bir baxış gətirmişdi. O problematik islahçı qanadın baxışı. Gerçəkliyə uyğun fəaliyyət göstərmək. Yox, siyasət gerçəkliyə uyğun fəaliyyət göstərmək sənəti deyil. Gerçəkliyi dəyişmə sənəti. Gerçəkliyi milli maraqlara uyğun dəyişmə sənəti. Biz bunu edəcək. Dünya nə cür qarışır qarışsan. Sən öz mübarizəni qoyacaqsan və bütün cəbhələri yara-yara gedəcəksən.
əgər görür üstə ki, işıq var, ərəblər bizə müttəfiq ola bilər, deməli ərəblərlə işləmək lazımdır. Və ərəb ölkələrdə kontraslar qoyulmalıdır. Bir məsələn də deyim, mən İskeçdə olanda Əcdər bəyin bir dostu var, Rıza Bəmitov. Yusuf Bəmitov. Əhvazlıdır. Yəni, əhvazlı və ərəblərin hüquqlarını müdafiə edən. Demək ki, olar ki, dissidentdir. Yəni, onların yazarları da tərcüməçisidir. Və heç mübarizəsində də geri çəkilmir. Bilirsinizmi, biz bir evdə qalırdıq Yusuf Bəmitovda. Və orada 3 gün, 4 gün söhbət elədik. Hətta əhvaz ərəbləri belə müstəqil işlərini Güney Azərbaycan türklərinə və Güney Azərbaycana bağlayıblar. Ərəblər belə prosesi ciddiyyətlə izləyir. Və İranda ən çox asılan və kütləri öldürülən əhvaz ərəbləridir. Çünki onlar çox siyasi aktivdir. Siyasi aktiv olmaları səbəbi var. Bir tərəfləri Küveytdir, bir tərəf İran. Daim orada ideya, siyasi ideya alırlar və aktivdirlər. Və İran bugün mollalar, ən çox onlardan düşməndir. Və Yusif, mən onun şəkilləri yayınlamamışam. Amma siz təsəvvür edin, Yusif Bəmitov bizim siyasi tutuqlarımızın altında şəkil çəkdirirdi. Mən də onların tutuqlarının altında şəkil çəkdirmişəm ki, bir simvol olaraq. Yəni, biz müttəfiqik. Və bu cür o ümidini Azərbaycanlara bağlayıb və gəlib güneylərlə bir oturub, bir durur, onlarla paylaşır, onların davalarına qatılır. Bu sadəcə bir yazardır, yəni siyasətçilər də olsun. Ona görə orana işləməliyik. Qaldı, görüm nəyi deməmişəm. Bir də bir məsələ deyim, mən DAK-ın keçirdiyi bu kişələri ilə bağlı konferansa hazırlaşmışdım ki, gəlim. Orada bir çıxış edim, amma gələmədim. İş yerində icazə ala bilmədik, iclasdaydı. Son 100 il Güney tarixini araşdıranda, son 100 il. Ümumiyyətlə, İran tarixi, belə deyək də, araşdıranda mən bir nəticəyə gəldim. Bizim tarix baxışımız səhvdir. Biz imperatorluq quran bir millətik. Qacar bizim türk imperatorluğu. Və Azərbaycan türkləri iki hissəyə bölünür. Azərbaycan türkləri həm mərkəz etnosudur, həm çevrə etnosudur. Mərkəz və çevrə daim bir-birinə savaşır. Bax, diqqət edin. Məşrutə hərəkatında mərkəz və çevrə savaşır. Xiyabani hərəkatında mərkəz və çevrə savaşır. Pişəvər hərəkatında mərkəz və çevrə savaşır. Necə savaşır? Mərkəz türklər aristokrasi. Türklük və İranlılıq şüuruna malikdir. Bu İranlılıq farslıq deyil. Bizim İranlılığımız imperatorluğa sahib türk imperatorluğundan söhbət edir. Yəni İran coğrafiyasının bütünlüyü və türk imperiyası. Mərkəzlər imperiyasıdır. Çevrə Azərbaycancıdır. Mərkəzlər türkçüdür. Çevrə solcu və Azərbaycancıdır. Və çevrənin ortalığa boğulur, ideya qısır ideya. Türksüz Azərbaycan olur. Pişəvər hərəkatını incələrsə görürəm ki, elə indi Heydər Əliyevin qurduğu model var. Türksüz bir Azərbaycan var. Öz aramızda deyirəm. Mən bunu demirəm ki, biz indi ola bilər fikrimə qarşı çıxa bilərsin. Ola bilər yanlışım ola bilər. Amma axı izləyirsə mən bunu görürəm. Həmən modeli Əziz Əliyevlər burada gedənlər orada qurmuşdur. Burada Pişəvər də bura başlanır. Sovet modeli. Türksüz Azərbaycan. Mərkəz. Mərkəz. Solçuluq olmaq geniş inkişaf eləmiş. Baxın, solçuluq. Onu da unutma. Solçuluq. Hətta deyim sənə, 60-cı illərə qədər solçuluq Amerikanın özündə atom bombası ki, və solçuluğa görə hiss edir. Solçuluq hardan başladı? Mən tıxayiş edirəm, böyük şəxsiyyətlərində elə yanaşmıyor. Baxın, solçuluq hardan başlayır? Solçuluq olmalıdır. Məşruti hərəkatı baş verəndə Qazar imperatorluğunda. Bu hərəkatda mollalar da iştirak edirdi, tacirlər də iştirak edirdi, sahibkarlar, elit, aydınlar iştirak edirdi, düzdür mü? Şah fərman verdi, konstitusiyalı monarxiyanın yaranması vaxtında fərman verdi və qəbul etdi. Bununla məşruti bitməli idi. Qazar imperatorluğu qorunmalı idi, yuxarıdan aşağı islahatlar onu ola qorunmalı idi. Amma ola bilmədi, niyə ola bilmədi? Geridə qalmış. Yox, bir də, niyə ola bilmədi? Baxın, niyə ola bilmədi? Gerilik, gerilik. Dilaver, sözümü çək, sözümü deyək. Gerilik biridir. Hamısı. Niyə ola bilmədi? Çünki Azərbaycan Mərkəzi Qeyb Təşkilatının rəhbərliyi ilə Qazardan ayrılmaq istədi. Baxın da protokollara baxın, sənətlər. Var, Azərbaycan.
Azərbaycan ayrılmaq istədi. Dedi, biz ayrılırıq. İrandan ayrılırıq, Qazan İmperatoru. Şah da məcbur oldu, ordu göndərdi. Və orada savaş başladı. O bir çox mənbələr və orada bir savaş başladı. Niyə baş var? Hər şey də Avropada görməyir. Özümüzün tariximizdə... Təmişdə soğursunuz. Nə qədər böyük? Bütün sözü mən çıxış edəmək istəməyəm. Təhkəmə gedirsən? Ancaq mövzu belə gedir ki, yaxşı söhbətlərin sırf deyordur və dəhşətli bir yolunu hiss edəm özündə. Çox dəhşətli bir yolunu hiss edəm. Mahmud bəy, sizdən çox təşəkkür edirəm. Mən yeri gəldikdən Mahmud bəydən təşəkkür edəyəcəm ki, bu özü söyləyəm, 20 il içində Vaxtçı Rəşiyyətlə Mahmud bəyin özünə də deyib əlisverişlər. Parçalardan deyib və bayıdan səhvli oğlan doğuran doğuran. Öz söyləyəm. Hər bizim soydaşlarımız, bu nidaki vəliyyət onu bizə həm eləm ki, öz düşüncəmiz əsasında eləmiş. Bizim öz soydaşlarımız özümüzə qanun qoyurlar. Öz soydaşlarımız, biz bu yolu daha gelmiş. Avrupa'dan daha iyi gelmiş. Gel bir de başına bana bir baş bir şeyler çıkıyor Mahmud Bey bu son günlüğünde bütün o hani şu yokuşlarda bana çok böyle etikli, çok pederli. Mesela vakti ya bir burada görmüşsün ki çok adamlar orada Elmez Bey'e karşı yürüyor. Ne kaçmıyor, ne kaçmıyor, ne de pis yanışıklar. Ama Mahmud Bey orada yanaşıyor. Çok böyle edebine, Erşan'ın olan isimde böyle çok sayıyla yanaşır. Bir ona verir. Ben ona göre teşekkür ederim. Ve o da sizin demek ki o çoğunçılır ve kişilerin o müxtəlifliyi nəzərinə nəzər alırsınız və bir Türk kimi ailəzdə də və sizin bu uşaqların bu nailiyyətləri çox gözəldir, yaxşı səmərə verir indiyiz. Biz deyiz, siz ki, tanımıyoruz. Azərbaycan dilində buralar. Və indiki fəaliyyətlər, istər ki, Ələhvazla, istər ki, Amerika, Kongreslə və görüşlərizdə, hamısında ki, onlar hərəsi, bəzi vaxtlar bu Amerikalılar, Avropalılar, köpək aşağı, özlərini çox ahmaqlı alırlar, gözəl yox, həmçilər ayrı şeylər millətləri var. Bir şey də söyləyim ki, bəyat dostlarımız söylədilər. Bəzi zamanlar gəlir ki, bizim demək ki, qonşular hər nə deyək. Qocalan da uçaqda gətirilənə dedi, anam türkdür. Yox, söylə öldürmələr ki, anam türkdür. Amerikalılar tanışmamışlar ki, bunu əldə edilməsin, saxlayın bunu turşuda. Bu vaxtlar biz burada da Amerikada, Türkiyədə sığırdışmını saxlamayın. Türkiyədə. Başbakanımızda da gizlədik, məclisdə də ki, bunu saxlamayın, bunu saxlamayın. Ne olar, tarifdə bir zinada qoy, pis geysin. İki adam öldürdü dedi, onu sen biliyorsun, olsun. Ama bir şeye söhbətin altında, şiddetli söhbətler. Məsələn, soydaşlarımızın bəzi sıxırları indi bu internetlərdə zatlarda əsas məsələyə getmədən deyəcək. Orada məsələn sıxırlar ki, bizim demək ki, orta əsrdə, sonraki əsrlərdə diqqət eləmirlər. Görürsən, misal üçün bizim böyükləri su altına baxır. Məsələn, geri gəlmədən şahis varın məsələ, söhbəti. Görürsən, birdən-birə şahis varın elə çəkir, onun üstünə çəkir. Ama heç vaxt diqqət eləmir ki, bir yandan Fars qaydasını verir, süreç dövlətiniz olur, siz kimiz olur. Yəni, məsələ bu, Gezəlçi Bəyat xanım da söylədilər, ona görə desən diqqət eləmirsən. Bu günlər biz kimlə savaşırıq, hansı zamanda və nəyə görə savaşırıq? Yaxşı, Aya Şah İsmail padişah olan dövdü, Avrupalılar nağayır bura. Öncə oradan onları zadıya birbirini yandırdılar, İspanyada. Ondan sonra buna adamlar biridir yandırır, padişahlar nağayırdı. Padişahlar, ondan sonra, 800 sonra burada Piotr, dəli Piotr, baltı ilə vurur, o adamı da, Almanlı bir xanım orada baxanda deyir, sən bəhk, sən yanəsən, çıxıya bir yana nə qədər biləcə baltı? Qardaş olur. Baltı ilə adam vururdu, baş vururdu. Onda bizimkilər gəlir ki, yox, şərəf bizim, Şah İsmail, o əsrdə çox demir, bugün çox demir, demokrat olur. Ona görə də bu məsələlər vardır ki, hətta bir də deyə bilərəm ki, indi bu 93-93-cü ildə bu millət burada hamil. Yumruq üstəyir hamil. Çövdü qardaş, qarışaq olun, söhbət ilə siyasi qiymət verən bu, qiymət verən də, ay yumruq. Yumruq şələrindən sonra etəndir, ay yumruq. Yumruq gəldi. Yumruq. Niyə illət var? Söhbət ondan gedir ki, Yasəmən xanım bəzi söhbətlər düz deyil. Mən bunu dəfələrlə çıxışlarda günlərdə məzarlıqlar edir. Xanım, Məşrutə hərəkatında, indi o fikirlər haradan gəlmiş, hətta məsələn söhbət deyilir ki, Ayətullah Xorasanı da deyilir ki,
Nəcəfdə məşrutə hərəkatıdır, olsun. Sonra bəlli oldular, çox şükür edir, məşruə nədir, məşrutə nədir, filan nədir. Dövlət Türk dövlətidir. Məşrutənin əsası demək ki, yeri gəlir, sıxı Təbrizə. Təbrizdə də orada nələr var, nə qüvvələr var, sözüm yox. Deyir Səttarxan. Çıxanda, Səttarxan Tehrana gəlir, deyir ki, vay dədəm mən. Ermənin əliyindən ölür, ölür, sındırırlar, çıxı erməni gəlir, filan gəlir. İngilislər, dünən öncə çıxışda demişəm, işgəri bir yaxşı olur. İngilislər səfirliyi açır, hamını ona yol verir. Amma gör, səfirlikdən nə çıxır? Təbrizdən, məşrutəçi, mücahid şeydən, Seyid Həsən Tağzadə, o gedir səfirlikdə gedəndə məşrutəçi, səfirlikdən çıxanda Framazon çıxır. İngiliz var, Framazon çıxır. Və gələcəkdə də bu tərəfdən bilərək, bilməyərək, parlamentin eşqinə Qacar Türk hükümətini aşırır. O tərəfdən ömrün axırına kimi onu istəyirlər öldürərlər. Biz aşağıda istəyirlər öldürərlər, Allah ziyarət edir. Axıra kimi Pəhləvi sülaləsinin bəqasını və davamını saxlayır. Seyid Həsən Tağızlar. Dahidir, ziyarətdir, savadlıdır. Dəhşətdir. Məhəmmədən və Rəsulədən nə olurdu? Dəhşətli bir şeydir bu adam. Yəni şəxsiyyətdir, ayrı sözüdür. Çox mürəkkəbdir. Yəni, bizi parlamentə veririk. Çox başlıyor, bağışlanır, öz ədəbiyyatına verir. Biz demək ki, qıratı veririk, qıratı alırıq. Sonra xiyabanı gəlir ki, deyir ki, demokrasiya, demokrasiya, həyatda, təcəllüb həyatında farkla çıxır, hamısı farkla. Və farkla, bir dənə kəlməsi var, o boyda çıxışların hamısında Əli Təbriz İzad yazır, bir dənə kəlmə deyir, aydın nə bilər, bir dənə kəlməsi var, deyir, ey Azərbaycan demokrasiyası, bir kəlmə deyir, ondan sonra deyir, yoxdur, ülkə adıyanı, yoxdur. Və gəlir demək ki, orada da demək ki, cavabını verirlər, pişələri hərəkatına gələndə, indi hansı adımlar dedir, bəli, orada demək ki, şumaldan qardaşlıq gəlir, nəmai sosializm gəlir, hamı qardaş olacaq, hamı belə olacaq. İndi Rusdan nə də qardaş olacaq, sözüm yox. İndi qardaş deyil. İndi bunlar, məsələn, bu günləri gəlində Kürt deyir ki, məsələn, ham deyir, qardaş olmaz sənə bu yetinişdən. Niyə? Biz də bunlar görür, gəlmişik yox hamısını. Demək ki, ilan görən, ala satıdan da qorxardı, görür, gəlmişik, və bundan qardaş olmaz, niyədə başlar. Xanım, orada bir məsələ var, hər nə olmuş olsaydı, və yaxud mən söylərim. Bir dənə sensura bizə demək tətbiq edirlər, istəsək də istəməsək də. Nədən pişəvəri? Ana dil deyirlər, türk dili demirlər. Türk amili orada yox deyil. Hərəkət böyüdür, millət var mı? Türk ölür, türk qırılır, türk səsdir. Amma nədən qalır? Və pişəvəri axırda bunu bilir. Türksüz hərəkət bilir. Axırda bilir. Demək hansı əfilə, əcdahadan hansı ilana gedir? Qavaba tərək gedir. Qavaba tərək Tehrandan qaydada baxımda da dənəşir. Heyrana, amma nədən bir yandan istalayınız adını bilir, gəlib burada görür, xırdalanan tutuş görür. Görür ki, hansı demək ki, zatların arasında prestəl və Türkiyə tərəfinə baş verəndə dayı Atatürk. Mən bir dənə rica edərdim ki, xahiş edərdim. Atatürk haqqında danışanlar, biz belə bu zarafatla deyirək. Bir dənə dövləti yaradıbdırsa, məsələn, dostlarımız belə Atatürk haqqında danışır. Axı, bu Atatürk demək ki, Samsun'a çıxandan sonra bu gedib millətinin sinə gedib axı. Hələ də demək ki, Sultanın özü də bir türlü tarağı vardır məsələdə. Sultan sadə adam deyil, satı vuranda sonuncudan ki, git, bax, elə zarafat deyil. Yəni, biz böyüklərimizə yanaşanda deyir ki, hə, Atatürk, bir tezislər var, xanım yaxşı söylədi, öz içimizdə deyil, danışırıq. Amma məsələn, soydaşlarımıza baxın da bəzi soydaşlarımız. Bu günləri biz deyəndə, əgər Avrupalı ilə işləyəcəksə, Avrupalı ilə işləyəcəksə, yaxşıdır. Amma Türk şeyinlə biz, biləyiz nədir, hamımız görürsünüz. Pişəvəli hərəkatı boğulanda nədir? Demək ki, o tərəfdən bağlı, üçdən bu bağlayıblar, yalanın dost adına. Əşağa bağlanıb, qaşqaylar da salıblar, öccar, yalandan bir hərəkat yaratdılar pişəvəli hərəkatına, paralel yaratsınlar. Qaşqaylar da alatdılar, saldılar oyuna, otbaş bunlar da onda odluqları istəyir. Çox böyük oyundu ingilislərin oyunu. Ona görə də bir anlamda qalmış bir də Türkiyə çıxış yeri qalırdı da, qrupu da yolladılar, orada da Türkiyədə baxıb gördülər ki, yox, ayrı sürdü, hələ bilə Ona görə hər yanına bu blokadiya alındı, Azərbaycanlar acından qırırdı. Urumiyyəli kişmişini sata bilmirdi, mivə aparaq yemək gəlmirdi, yanacaq yoldu, qış da sərt idi. Və hər tərəfdən də güclü idilər. Hərəkatın baxmayan içində millət çox cəsarətdir, millət çox güclü və Tehrandan gələn qoşunu az qalmışdı, demə Zəngənin ətrafında qıralar. Astara tərəfində fədailər qıralar. Bir türlü bir ruh vardı, amma nə deyim, belə bir zat mülhəm bir ruh vardı içində. Biz onlardan ayrıq, gələn farsdır. Ondan sonra, yəni burada, çıxanda ki, adamları çıxardanda bir dənə gülməli söz var. Rıza xanın dədəsi Cürdəv oydu, Bakıda kirar edirlər. Söhbət nəyə gəlir, söhbətin canı nəyə gəlir?
O bizdə birbiri cəmat deyirlər, bəzi vaxt çox belə, nə deyilsin, belə dumana bürünmüş, o çiçkinə bürünmüş zadda deyirlər. Hə, bir rejimiz olsun. Nə əsasda bir rejimiz olsun? Hansı əsasda? Biz Güneyli ilə Quzeyli nə bağlayır bir-birinə? Yoxsa tanış qardaşlarımız inciməsin, biz tanışları qırmayacaq, kəsməyəcək, kəsməmişik də. Amma sən bilirsən ki, hala bir gün talıqsan dövləti nə elədin? Bilirsən talıqsan, talıqsan o bilər. Get durun, gedin ənə bir də zada, bu sara. Axşam sağlar, gedin, bir nəfər orada Azərbaycan Türkcəsində danısa, mən adımı dəyişərəm. Yox, yoxdur. Ləzik, hamısı danışır. Nə olar, bizlə bir dədir. Xanım, o xanım var, deyə məclisdə, durdu, deyə 400 min nəfərdir. Xanım, bəs orada hamısı. Keçi yoxşur. Və çox adamda çıxdınız, haysaldır ki, hamı haysaldır ki, səs hələməyən etniklər gedər. Bəs orada bu etniklərin qanadı var, gedərlər. Bəs orada sən çoxunluqdasan, səni Avropalılar deyil, təkcə onu demir, Çerçi deyil, dondur, filancəs deyil, demir, Amerikalılar deyil, Türk adına gəlmir və hətta İran adına gəlir, bəli, Mahmud və bunu yaxşı bilir. Farslar deyil, Fars denir, Fars belə denir, hətta Farsın özü başqa özünə təkirir, amma Türk demir, nasionalist demir, sosialist bir yerdə bir oyun saldı, komünistlər deyil, dünyada millətçilikdən danışmır, əşi, mən nə qayrım et, Mussolini, Hitler, nə qayrım, bilirlərin dübüləri Almaniyadan sedirlər. Kimsə ona başı çıxa muzeyə yaradırlar, filanın kitabı filan qədərə satırlar. Günlərində var da həftə siyasət. Belə də olmalıdır. Həyət, mən bir Alman millətini Hitler milləti leyibdir. Doğru. Bağışlarım bəl, mən biraz partizanı uzatayım. Hitler milləti leyib. Bu günləri, banka onun əlində, bu gün Dəmir xanım Margaret Thatcher deyib. Mən gedirəm. Bu günlərdə ağalı, Amerikan da babanı deyib ki, mənim telefonuna qulaq asıbsan, sən kimsən, o da çıxıb deyəmə, dünə dəli ki, mən ordunu burada saxlamışdım, başı vayət onu yazsın, deyə bilmir. Niyə millətin ruhunda millətçilik var. Doğru. Biz durur demək ki, ondan sonra vaxtıyla 93-cü ildə Əbülfəz Elçi bəy ələ salanlar, ona xiyanət edərlər. İndi özləri belə bəyəqlər, bəyəqlər, bəyəqlər sözlər, qaldırar zərcənə gindi. Ayrı cür qaldır. Heydər Əliyevdə bu məmləkətdə bir nəfərin qabağında baş əydi. Hələ dirisinin yox əyə. Ölüsünün qabağında baş əydi. Niyə? Onda bizlər dedik, niyə? Bəl xanım. Mən arası böyük qarşı çıxdım ki. Yox, sizi demirəm, astagfirullah, mən deyməlim səni, sən tez qarşı çıxdım. Mən 25 idi, mənlə dostlar, həmin görəmi haqlayırsan. Yox, sənin məzun şeylər düz deyirsən, o yaxşıdır, deyək ki, o şeylər var, sizi mən dəstəkləyəm. Səniyyətdə olan şeyi düz deyirsən. O məsələ siz deyirsiniz ki, orada var, xanım, onu düz deyirsən. Güneylilər məsələsində Mahmud bəy bilir, zamanda da deyər, bu türkülük məsələsi hələ köyrəkdir. Fars bu, özəlliklə bu 35 ilisində bu cinayətkar rejim yaranan, teokratik, cinayətkar, irticaci, dini istismar edən və özəlliklə Fars irticasının, faşavrizminin qulluğunda duran Fars böyrəcidir. Türkə, din adıyla Türkə qarşıdır. Buranın 35 ildə Fars xaricdə hamısı əvvəl qədər. Bəy, Dilavər bəy, mən dostları tanıyıram o xanımdır. Babalarla zindanlarda olmuşam, görmüşəm də, Mahmud bəy də bunu təsdiqləyərlər. Adamları tanıyıram. Onları şahsın usulü dövrəsində ütü ilə yandırıblar. Adamlar yaxından tanıyıram, onları zürbəcə zorlarlar. Aynı onun yanında. İndi hamısı bir yerdə gəlir. 35 ilisində bunlar hamısı xaricdə başladılar. Biz kimik? Bizdə deyil, milli hobiyyət. Milli hobiyyətimiz nədir? Milli kimik? Bunu gətirdilər, qəşət, diskusiyon, danışa. İndi hamısı bir yerdə oturur və sən Amerika, dünənə kimin deyirdin ki, mənim diplomatlarımın xalq mücahidləri terör elədilər. Və nə oldu indi olar, açırsan, götürürsən, dəstəkləyirsən, rəzəlini gizlənib saxlayırsan. Niyə? Hamız düz deyirsiniz. Net məsələsi var, orada istəyib tör götürsün və demək ki, və farsi, bunlar sevinir. Amma bu mənada deyir ki, günləri Mahmud bəyim və başqalarının demək ki, fəaliyyətini gedib deyək ki, qardaş, biləyəsən, siz səhv edirsiniz. Səhv edirsiniz, dünya dəyişib, Amerika dəyiş, İsveç dəyiş, Avrupa dəyiş, bu milləti məhv edə bilməyəcəksən, sən Qazaxıstana möhtatsan, yeri də qızıldı, göyü də qızıldı, sən hətta Azərbaycana, bax bu Azərbaycana, bu Azərbaycana möhtatsan ki, sənin millət vəkilin oturur, oturduğu yerdəki biri nəzir oturub deyir, bunu Güneyi təhqir edir. Güneydə deyir ki, Güneyli 100 il dalıdır. Nə dalıdır? Dalı deyil, denən əsarətdədir. Cəsarətin yoxsa danışma. Əgər cəsarətin varsa, denən Güneydə qardaşımı əzirlər, kəsirlər, axı Məhəmməd Əmin bəy ilə sözadın məclisində oturursan sən, Elçi bəyin kənarında oturursan sən, onadır. Yəni sözüm budur, Mahmud bəy, o fəal biz bəli, xaricdə diaspora zəifdir və təəssüf olsun, təəssüf olsun, mən də onlardan demək ki, əlaqam olum. Azərbaycan Cumhuriyyətində olan rəsmi qanadlar diasporanı məhv edəndir.
Və bir zaman mən deyirdim, bax, bunlar bu günləri Cüneydlər üçün xaricdə çox yaşayır, möhtacılar bizim əlavə salır. Səhər bunlar Bakıdan çox bağışlıq, üzr istəyəm özümün, lafı da hükümdə qaçaq salacaqlar. Qaçaq salacaq, gəlin buna diaspora yaradacaq. Biz əgər bir kəlmədə söyləyək, iqtidarın tez ruhuna deyil, amma burada, xaricdə bu bayrağa zidd olandan gəlin bunu diaspora istəyə yaradın. Düşünə, bu dövlətə dövlətçilikə ziddir, bu bayrağa ziddir, bu dövləti təhqir edir xaricdə, bu laf burada da adam öldürür gəlin. Bir də görürsən, həmin yetkili gəlib ki, onun yanında onu diaspora yaradır. Bizə gördük, özündən, mənimkilər, bizimkilər, Quzeydən gəlib, da bu bizimki oldu, bu az bir qonvarma Azərbaycançını çıxardıblar ki, onun içində hər nə olsun, Türk abi olmasın. Və sözümün sonunda, binanın əvvəlinə imzat qoydular. Binanın əvvəlinə, iki dövlət, bir millət. O millətin mən 100 dəfə demişəm, iqtidarın da tribunasına demişəm, o millətin adı nə? Adı nə deyən? Deyə bilməzsən, adı onun Türk milləti. Savaş Türk millətinin savaşıdır. Hər kəs əyyət. Bizə belə dırnaq qədər böyüklərimiz keçmişdə də bu adı saxlayıb, bir dırnaq qədər də bizə, millətimizə hizmət veribsə, onda demək ki, onu biz həmişə əzizləməliyik. Bugünlərdə Pişəvəri hərəkatında təhsə Pişəvəri vurulmayıb. Sosial Pişəvəri bir dəfə deyir ki, bu sinif mübarizə deyil. Niyə milli dövlətdir? Bu deyil, milli hərəkatdır, bunda hamı ola bilər. Əgər bunda demək ki, bir iddə ruhani nümualar, bir iddə mallacığazlar xiyanət edirlərsə, bir iddə xanlar filanlar xiyanət edirsə, onlar öz günahlardır. Millətin toplum, millətin çoxunluğu bundan razı idi. Millət bilirdi nə istəyir. Və o hərəkatda, bəyli, nə bir erməni iştirak edib, nə bir fars iştirak edib, nə Kürkiyə, Kürkiyə və o bəhrələnibdir. Hərəkat milli hərəkatıdır. Mahmud bəy, sizin deyiz, onun davamcısı, yaxşı şərəf ilə biri çıxadır. Biz o hərəkatın davamcısıyıq. Biz o hərəkəti bilməliyik və davam Pişəvərini qoyub ora, tapdığını mutlamaq, götürür və Pişəvərisə 10 dəfədir bunun qərməzarını dəyişirsən. Amma məhv edə bilmirsən, ya sümüqü belə qoy, ya belə qoy. O belə təş Pişəvəri deyil, o bir millətdir, o Azərbaycan Türküdür və bir şey də vardır. O qədər məsələ pişib ki, Azərbaycan Cumhuriyyətində, bu Cumhuriyyət də bizimdir, amma bu Cumhuriyyət böyük Azərbaycanın zıqqılı hissəsidir. Kimsə durub bu günləri Külüstani Türkmən sayıb, qəbul edə bilməz, heç kəs deyə bilməz, cəsarət edə bilməz, yox, deyək ki, o yaxşı işidir, o pis əməlidir. Milləti parçalayıb, dövləti parçalayıb və Aydın bəy söylədilər, dəfələr burada Aydın bəy bu 23 ay içində söhbət edib ki, biz parçalanmış ölkə, parçalanmış millətik və bu istatusu da hər yana aparmaq lazımdır. Ona görə də bu günləri hamı bilməz, yəni məsələn bir cürlə xanım, hə, mən demək ki, yaratdım, hamı istəyir Bakıya var olsun, mən istəyir, əladır. Elə biz bir dənə şüşədən bir şey yaratmışıq, neftimiz də var, qazı satarıq. Gəl, ay qalan, Kuveyt də yaratmış deyə, Səddam Hüseyin girəndə gecə şeyh tumanbaça qaçdı. Təhlükəlidir. Sən bir yerdə yuva qayırıbsan şüşədən ki, hər tərəfdən daş gəlir. Əgər gün gəlməsən, demə ki, filandır. Sabah təhlükəsi vardır. Təhlükənin qarşısını almaq üçün yaşayan, döyüşən, ruhlu, milli idanı mənimsəyən bir millət lazımdır. Onu da demək ki, millətçilər hər kəsə yerində aparmalıdır. Bəyəcə dedim, ərəbcə deyim ki, xanım dedi ki, o adamlar mənim, bizim hamımızın. Bəzi vaxtlar biz burada gəldik, bir cür oldu bir hadisələrdir. Bəli suların da içində, ərəblərin də içində, o rejilini bağışlar üzrə istəyən birisi, xanım görür, Mahmud bəy də tanıyır. Rejiləri aslında bizim dostlarımızdır, yaxın dostlarımızdır, doğrudan deyim yaxın dostlarımızdır. Ərəblərin içində hamısı yaxın dostlarımızdır. Amma Kürdünəm, mən Kürdlərdən də zindanda olmuşum, Kürdünəm bugün bizim dostluğumuz gedər bilməz. Çünki iddiada bulunur. Amma onlardan gedər, hərə öz yerində, hərə öz istirlar mücadiləsini yaparsın. Biz də eləsin, üzr istəyən bir dənə kəlmə ilə mən deyib, bəyəz dedim ki, o ərəbcə nedir? Küllü yoğun aşura, küllü ərzün Kəlbəla. Hər bir Türk, hər yanda, onun üçün hər gün aşuradır, hər yerdə Kəlbəladır. Hər yerdə özünü Türk bilib, hər gün özün barəsini aparmadır. Nə olar tək olanda? Təşəkkür edəm. Mən bir məsələyə bir bağlıq, bir dillə deyirəm. Xanım, üzr istəyirəm. Mən dildə şey deyirəm. Bizim artıq bizdə bir xəstəlik yaranır. Xüsusilə bu ziyalılarımızda. Bilirsiniz, bir millət bir şeyi qəbul edibsə, artıq onun yolunda Babəkin əleyhinə gedir. Nəyinə lazımdır bu mənim? Bir millət Babəkin uğrunda bir ən azı 10 dənə, ən azı 10 dənə şəhid vermişik. Doğru. O qalıyə getməyə, nə üstündə gedir bu? Babəş farsdır. Əşi, mənə nə var ki, Azərbaycan, Türk'ün azadlıq hərəkatının başlısıdır, bitdi. Millət ona gedir. Millət ona gedir. Şəhəri. Güney Azərbaycanda ən azı bir sistemli bir dövlət qurmuşdur. Hökumət, dövlət deməyək, dövlət biraz geniş anlaşdır. Hökumət qurmuşdur, milli hökumətdir.
Bunlarla işimiz olmasın. Hı. Bu millet şəbərinin yolunu davam elətdirir. Yəni azadlıq, mən müstəqillik istəyirəm. Bir də bir şey demək, Türkün adına qarşı bəşəri mübarizə gedir. Bəşəri, təkcə adına ha, təkcə Türkün, təkcə Türk sözünə dünya artıq o Türk sözünün mübarizəsini aparır ki, bu adı silsin, adı. Buna görə bir şeyi yaddan çıxarmayaq. Dünyada farklı, nə bilim bu, ermənidir, bu Türkdür. Dünya yaxşı bilir, perspektivli millət kimdir, perspektivsiz millət kimdir. Onlar üçün farsdan da istifadə edir, Türk'ü quracaq, ermənidən də, Kürtdən də, Ləzbidən də, kimdən istəsən istifadə edir, Türk'ü quracaq. Niyə? Çünki Türk perspektivli millətdir. Bu adi məsələ deyil, xırda məsələ deyil, dünya bunu bilir. Bunu öyle işleyir. Ona göre bunun üstünde böyle işleyir. Yedin işarə edirlər ki, yoruldu. 5-6 adamda söz istəyir. Bizim də bir saniyə özü Mən böyük konferanslarda Pişəvəri haqqında danışanda həmişə deyirəm ki, o Fars dövlətçiliyinə qarşı alternativ Azərbaycan dövlətçiliyi modelini qurdu. Gələcəkdə Güney Azərbaycan bu modelin varisi olacaq, müstəqil Güney Azərbaycan. Və Pişəvərinin tarixdə yeri budur. Alternativ model qoymaq, tarixdə devrim yaratmaq çox böyük addımdır. Bunu başqaları üçün deyirəm. Amma biz bir proses keçiririk. Milli hərəkat, aydınlanma, millətləşmə deyilən bir prosesi keçirilir. Millətləşmə prosesində bütün yaşadıqların tarixini, keçmişini, gələcəyini, aydınlarını, ideologiyalarını, ideyalarını qoysan qarşına təhlil edirsən. Gələcək mübarizələrində mənə hansı lazımdır? Bugünkü nəticələrdə hansı səhvlərim olur? Təhlil etmədən bu mübarizə qalib gələ bilməz. Bununla qorxmuyor. Böyüklər olsun da bu təhlilçindən böyük olaraq çıxacaq. Kiçiklər də sınacaq. Təşəkkür. Bir dəqiqə, qapatma. Bu bir, birinci. Və mən burada Pişəvəriyə qarşı getmirdim. Amma Pişəvəri hərəkatında səhvlərin uğurları var. Heydər Əliyev hərəkatında səhvlərin uğurları var. Mən onları yazmışam. Aydındır. Və yəni biz bir-birimizə dərs vermir. Mən gerçəkliyin gözünün içinə baxaraq harada səhv etmişik onu demək istəyirəm. Məsələn, bax. Pişəvəri hərəkatında türkçülük çatmırdı, Azərbaycan ərazilər üstündə Mahabad Kürt dövləti qurdu. Bunu niyə demirik ki, deyək ki? Nədən qorxur? O başqa söhbətdir. Amma biz aydınlanmalıyıq. Bu bir. İkinci, farsların mübarizəsinə baxın. Heç vaxt Farsistan demir. Bütün İran istəyir. Bax, biz məsələlərimizə dərin-dərin baxmalıyıq. Bir Azərbaycanlı... Bu məsələ çox ciddi məsələdir. Xahiş edir. Pişəvəri. Pişəvəri. Adi məsələ deyil. 37-nin bəlalarını Azərbaycanda görüb getmiş adamıdır. Ələr. Pişəvərinin üstünə keçir. Və esteri ilə də bu prosesləri aparmaq istəyir. Bəli, bəli. Necə yalnız? Bu Türk adını o çıxara bilməz. Mümkün deyil. Mümkün deyil. Anladım. Mən ikinci demək. Mən mövzumuz qalıyarım. Sözümü bitirin. Yox, hamı mövzumuz. Baxın, Aykün Attar tanıyırsınız da, onun gözəl bir yazısı var. Orada yazır ki, Farslar da Türklər də ömrü boyu bir mücadilə ediblər. İkisi də İranın tamamını istəyirlər. Və heç vaxt burada huzurlaşmırlar. Yəni biz, baxın, biz Fars mücadilə eləmir. Fars həmişə gətiriblər. Hazırdan hazır. Gətiriblər. Fars 3 dəfə hakimiyyəti ələ keçirdi. Vaydin bəy, sizdə də gətiriblər. Sizdə də gətiriblər. Sizdə də gətiriblər. Sizin çıxışınızdan istifadə edir Yasəmən xanımın fikrimi deyil. Demək Yasəmən xanım, mən çox diqqətini izlədim, mən çox xoşum gəldi olsa da nə? Çox isti bir məsələyə toxundunuz, ancaq ötəri deyirsiniz. Mən bir, halısa bir 4 yıl ondan da baxdım, televizyədə, deməli, ailəsə bir çıxışda istifadə edib bir söz kez verdim. Ki, bugün
nə olur olsun Azərbaycanda milli hərəkatın fəlsəfəsi işlənməlidir. Mütləq işlənməlidir. Bunu bir nəfər işləyə bilməz. Və siz bu gün həmin fəlsəfəsini məhz ana düşəyimlərinə toxunursunuz. Mən məhz ona görə bunu sizə deyəmdir. Siz mümkünsə öz və sizin mənə xoş gələn tərəfindədir. Siz elmi araşdırma ilə məhzunsunuz və bu elmi araşdırmanın siyasi yönün üstündə, fundamentalın üstündədir. Və bu gün o sizin sahəyə toxunan adam, alimlərimiz çox azdır. Sırf oturub onun elmi ilə məşğuldunuz. Görək ki, bizə elmi lazımız bu gün. Bu gün böyük bir siyasi müharibə gedir, millətlər müharibəsi gedir. Bütün bunlar hamısı üçün, bizim üçün vasitədir. Tarixdə, elmdə, bütün təfəkkürdə, millətçilikdə. Bu alan mübarizədən biz çıxmaq üçün yol axtarmalıdır. Və yolunda biz, siz ana müşəyimlə toxunuruz. Həniz olmasa axtarışlarınızı tez salında bir formalaşdırın və başqalarından da xaric elə, bunları imamiləşdirək, milli hərəkətdən fəlsəfəsini qoya bilək, qoya bilməsək. Siz məsələyə toxundunuz. Siz nə təşrif edirlər? Partiyalar yaradın. Çünki bugün yaradan bütün ideologiyalar, partiyalar, bütün fikirlər ki, var, hamısı bu. Məqsəd nədir? Milləti içindən parçalamaq. Qərb mərkəzli bağlı. Parçalamaq. Səni, bir ideologiyonun səni qarşı qoymaq. Düz sözün içində hər şey var. Həsələ də var, ideologiya da var, birlik də var. O söz bizə kifayətdir. Parçalamağa ehtiyac yox. Eləyək onların xətrinə, forma xətrinə. Ancaq öz içimizdə ora gedəcək. Və bizim istəyirəm, mən fikrimi istəyə bilirəm və sizinlə bağlı çox, yəni bunun ailədə, yəni fikirlərim var, istəyirəm ailədə 90-cı şöbət edəm, bura emanetli tərəf edəm vaxta görə. Maraqa gələn tərəf mənim içindən çox ciddi işləyirsiniz. Ancaq bu işləmədə görürsünüz ki, istənilən vaxtı gəlib bir yerdə dirəməzdir. Həm o tərəfdən tərəfdən deyir, həm bu tərəfdən. O tərəfdən ona görə siz tələb edirlər ki, bu qızışmalarda Avropanın məqsədi o bütün qarşı durmalar yaratsınlar və bütün millətlər öz pullarını qoyacaq, parlamentdə yer alsın, adam alsın, pul atsın onlara. İki, bir güllərini iki doxşan qoyurlar. Həm maliyyə resursları qazanırlar. Eyni zamanda həm də qarşı durma yaradırlar. İlərləş. Və buna görə də, deməli, ancaq biz mütləq ona əvrə çatmalıyıq. Birin örtülü sürətdə deyiriz, deyiriz, kütlər buna əl atma olanları eləyirlər. Təbii sıra, biz bunu nə vaxtı söyləyirik, ancaq indi yox. Biz sadəcə, bugün nə eləyə bilərik? Harada olmağımızdan asıl olmayaraq, hansı müdünlə, hansı səviyyədə asıl olmayaraq, kim ki iqtisadi tərəfdən bir addım atır, harada olmağından asıl olmalı kömək edir. Çünki biz milli burçansını yaratmasaq, o maliyyə resitlərinin əhvəri çatmayacaq. Onu bunu əlimiz axtaracaq ki, kimsə biz ona eləsin. Siz onu mütləq cavab eləyir. Çünki biz onsuz, heç bir şey eləyəmdir. Mütləq yolunuz bu oynayan deyilir ki, Gürcistinin vaxtı da aldığınızı sağ olun. Sağ olun, gəl deyəcəksin. Mən iki məsələ yapıyorum da, biz kənara çox çıxdı, mövzunu başqaları hara yetişdi, nəyə? Tanrı edin, bugün Azərbaycanda Birləşmiş Millətlər Təşkilatları, Avropa Şurasında, Azərbaycan nümayəndə yaralar, fəaliyyət göstərir, Cənub ilə bağlı ağzı sağlıqlar, Azərbaycanda elə bir rejimdir ki, heç nə mümkün deyil. Ən adi insani haqlarımızı belə biz qoruya bilmirik ki, Şimalda, Şimal Azərbaycanda rejim, hansı türk rejimdir. Bu, ona görə aydındır. Nəyədə, güneyə haqqında, nə nümayəndələr, biz danışa bilir, nə də burada biz nəsə iş edəlim. Adi televiziya bağlıdır. Mətbuat bağlı. Bir Türkistan qəzeti, bir də azalsıq, canım buna bağlı, həmçə məqalələr verilmək. Qalan bağlıdır. Sənə 2010-da 2 lira məni günə seviyyə çağırırlar, 54 dəqiqəli çıxışı müzakirə edin. Sırf günə ilə bağlıdır, dedi, qursuzluq, qalan bir günü hamısı yedir. Qaldı ikinci tərəf, Türklərin böyük nümayəndə heyəti var, niyə onlar canım mövzusunu gətirmir? Və burada vurgulandınız, danışıq. Azərbaycan dünya yaranından bəri, şərq ilə qərbin arasında düşür. Azərbaycana nəzərə kimin əlindədir? Dünya xalqın əlindədir. Bu günləri Azərbaycanın bütövlüyünə qarşı Türkiyə bir növbəli istəmir. Niyə istəmir? Ona görə ki, regionda ikinci bir güc mərkəzinin yaranması deməkdir. Bütün Azərbaycanın yaranması. Türkiyə hökuməti deyil, bəy, hökumət deyil. Hökumət, dövlət deyəcəm, nə bəkim deyil. Aha, hökumət deyil. Dövlət yox, hökumət. Mən elə deyəcəm ki. Dövlət yox, hökumət deyil. Ona görə də Türk deputatlarda sunurlar, Türkiyədə olan elə müqavimət partiyaları. Cənub məsələsi heç bir qrupda gündəmə gəldi, heç bir məclisdə qaldırmırlar. Niyə dediyim kimi? Bu geopolitik vəziyyət elədir ki, regionda onlardan güclü bir ikinci güclədətin yaranmasını istəmirlər. Ona görə Türklər oluyor. Ona görə bizim ölkəmizə düşən, əlimizdən gəldiyimiz, hansı şəraitdə olmağımızın asılı olmayaraq, imkan daxilində hər yerdə
Türkçülüyü ilə bağlı, bütün Azərbaycanla bağlı söhbətlərimizi aparmalı, yer gələndə sözümüzü deməliyik, işimiz görməliyik, başqalarımız yoxdur. Biz deyil, min dənə mama yığışsa da güc doğanın deyil. Ona görə iş öz öhdəmizdədir, hansı çətinliyi asılır, əlimizdən gəldiyi qədər çalışıb bu işi görməliyik. Bəs, sağ olun. Bəs, çox gözəl bir məlumə iş elədik, sağ olun. Amma biz doğrudan da ümumiyyətlə şəkildik qıraq, özü qaldı bir qıraqda, biz getdik qıraqda, biz qarşı başladığımız, aslında biz nə eləməliyik, deyil? Biz sizi dinləməliyik də, suallarımız çatışmayalımız orada nədir? Buradakı bu fikirlərimiz var. Elə bir şey, buradakı təşkilatla bizimlə, nə dərəvadələr burası yəni ki, burada özünüzdə təfəkkür... Tam doğru deyir Natiq bəy, mən onu internetdə yazmışdım. Tam doğru. Yələ bilməli. Yəni, biz deyəcək, mümkün isə az vaxtdır. Yoxsa bir tanı deyə yönəldək ona. Biz nədən bir-birimizi şey eləyə bilərik, əlaqələndirə bilərik, günəyə nəsəl çıxışqalı şey eləyək, onların nədən... Bax, elə-belə şeylərdir. Sırf bu günə aid olan məsələlər olur. Hə, inşallah gələcək vaxtda bağlayıram. Bax mən danışacağam. Bax da fikir çəkmək olmaz qardaş. Siz də elə danışmayın. Mən əvvəl öz narahatlığımı bildirəcəm sən gedir şahından. Narahat olsun olmuyor. Düzük düşün bəhs qoyulur. O bəhsə üstünə söhbət olur. Birinci bəy mən intiqad deyirəm burada. Çox yoğun qardaşımdır. Amma həmişə belə yəni, bir dənə söhbətdən bir dənə faktor qoyulur o ufalda, onun üstündə söhbət gedir və insanda belə də ki, bəzi fikirləşsinlər. Bildir, buradan çıxan insan beynində 10 dənə, 15 dənə məsələ ilə gedir işin. O ilə hər həftə bir fikirlə gedir işin. Bir məsələ olur ki. Bir fikir. Gələn dəfə, baxdım, sən pişivarın yox, hər pişivardan danışın. Babam, bildir, pişivardan sonra Atatürk məsələsi var, Kürt məsələsi var. Nə bilim, tüylə haradan gəldi, hava getdi, faslar deyilər, bin dənə... Hayır, hayır, bu da danışalım. Bir bu. İkincisi, mozu söhbət, biz bilimləri Allah qoysa, eşikdə olan tarihlərdir, mən onun için deyim. Burada Tuncay bəy məsələyi toxundu, onun məndən istərdə olsun, özü yoxdur, onu deyim mən, bu ərəblər məsələsini bağlı. Biz bu ərəblər məsələsini təqribən 1999-dan gündəmə gətirmişik. Yəni, 15 il üstündə şəhərdir. 15 il bundan qabaq, mənə deyək, bir dənə məqalə yazdım faslı dillə, sonra da bunu yaratdıq. Qeyfas millətlərin işbirliyi. Qeyfas millətlərin işbirlikdə ərəblərlə çox yoxun əməkdaşlıq işləyir. Sonra bu qeyfas, o danışsam yarım saat seçir, yəni bunun özü yenə bəhsidir. Ancaq ərəblərlə bağlı, ərəblər demək ki, üç qanaqdır. Bir qanaqları Yusuf Bəyntov kimi amil, adil və demək ki, qələm adamlardırlar, təşkilatçı döyürlər. Bir bölüm istiqlalçılardır, silahlı mücadilə edirlər, güclüdürlər. Bir bölüm də federalçılardırlar, kültür və qanaqlarla məşğuldurlar. Biz bunları iki qanaqlarında yoxun işimiz vardır. O qanaq ki, federalçı və lobçı gəlir, onlarla parlamentada olur birlikdə. Məsələn, mən bura demədim siz, vaxt olmadan. Məsələn, 20 millətçi dövləti yoxdur, 3 günü toplantı oldu, 2 ay bundan da bax. New World, İsmetin vasitəsilə PKK-nı sağlamışdılar, Uyğur Türkləri də Rəbi xanım qədir, nə bilim, Katalanlardan, İskətlərindən, Türklərdən də bizi sağlamışlar, Cüneyəzəbizin birliyi, alyansını sağlamışlar. Orada biz ərəblərlə yoxmuş bildiyimiz oldu. Yəni, ayaqlayan cümlə dostları ilə əlbəttə biz Rəbi xanım qədirin çox yoxmuş şeydir, amma ərəblərlə də yoxmuş bildiyimiz oldu. Yəni, orada eyni halda onların Amerikada yoxmuş işli qabaqlarıdır. Görmüşlərcədə də həttəmən ayaqlayan çalırlar. Ya mən ikisi cədən ayaqdan cədən fəşlatından yoxunlaşıyorum. Onların işləri yoxdur. Amma o bizi qanırdı ki, mənə daha çox
müraxı gətirdi. İstiqlalçı silahı da veriyən ərəblər. Bura çox güclülər. Buranın kökü təşkilatdan daha artıq ərəb ölkələrinin burada açıq himayət edilmələridir. Üç günlük bura seminar keçirdilər. Mart ayında, may ayında, may ayında o seminarda üç günlükdə 15 ərəb heyət çağırılmışdı. Kuveytdən, Misrdən, Lübnandan, Əl-Cəzirdən, Mərakeş, Tunis 15 heyət gəlmişdi. 15 heyətdə əsas söhbət nə idi? O üç günlük iclası İranda olan ərəblərin durumuna lobçuluk baxın, təşkilat baxın və yardım. Qonaq da kimi çağırmışdılar? Qonaq. Bir, bizi çağırmışlar. Aliyyə Saxta, Günəzəmizdən Türklərini çağırmışlar. Bir də Pejaşı çağırmışlar. Pejaşı su silah əlində küçüklərin bunların əlaqları var. Həbətin Pejaş əlaqları kəsildi bu. İşik davasında birbirindən açılmayıb. Yəni, onlar əlaqları kəsildi. Amma bizimlə çox yoxun əlaqlarımız var. Hətta konferansda maraqlı bir şey deyilərdir. Bu konferansda 400 təbatəbari Kuveyt nümayəndəsi, parlaman nümayəndəsi çıxış elədi. Çıxışı 15 dəqiqəli, 15 dəqiqəsin 10 dəqiqəsi Azərbaycan əqdim edir. Dedi ki, bizim əsas məsələmiz Qarabağdır. Dedi, İran şiədir, yalan deyil şiədir. İran şiə olaraq ərmənilərin yanında Azərbaycana qaxşam dedi. Dedi, bizim əsas məsələmiz traktorun sinirilən müzadilərdir. Əsas məsələmiz Güneyin azadlıq hərəkatı ciyədir. Mən gördüm, çox eləmi, bir yerə məncədə danışıb. Bir yerə üz üstə heykəlli, ərəb ortamında girmiş, doğu səqqəlli adam oturub ərəb dilizə bizə demək edirdi. Sonra mən çoxlu heyətlərlə görüşdüm orada, təbii olaraq. Bundan da vaxt aldım, soruşdum, dedim ki, dötü dəbatı var. Özdə milyonerdir, bildirim qədər çoxdur da köməkli verir Suriyədə, maliyyə mütəşir. Dedim, dötü dəbatı var, çox səvindi, mütərzimlə olubdur. Siz günü haqqında güzel bilgiləriniz var, falan. Dedi, bu bizim əsası məsələlərimizdəndir. Bölgədə türklərlə biz o bölgədə çox işlər görəcək. Onun üçün siz bunu işləyiniz bilmək üçün. Baxın, orada Yasir Fatih müşaviləri ilə görüşdürük. Nə bilim, turistin Əxvan Müslüm bölümünə görüşdürük. Suriyanınki ilə, Miskinki ilə çox heyətlərlə görüşdürük. Biz görüşlərimizdə nə qazanırıq? Güney Azərbaycan onları tanıtdırdıq. Onlar da bizdən istə tanıtdır. Məndən Əl-Əxbar müsahibə aparıb keçmişdə, Ərəbistanın qonaqdır. Əl-Fisab Qətərin televizyonu, məndən müsahibə alıb, gəlib götürüb, onu heyətlə gəlib götürüb, müsahibə alıblar. 2 saatlik danışmışlar, baxdı, Ərəbcə işləri yazıblar, bunu xəlizdə yayıblar. Sonra da məndən istəyiblər ki, kim bununla qalmaq istədilər. Dedilər ki, biz sizi Ərəbcə ölkəsində yayırıq, xəlizə ölkəsində, siz də bizi Türk dünyasında yayırıq, bir-birimizə istəyici işlə görürük. Mən də səbirdim, həmən getdim, dedim ki, vizə zülürüyün, mən gəlsin Türkiyə qırsın, bir Azərbaycana, o da ortaq işlə görürsünüz. Ağa, zəhvü vizələri yolladıq, vizə verildi. Azərbaycan burada verildi. Türkiyəyə getdik, Türkiyədə dedilər ki, istəyəməzsiniz, bir dənə sivil toplum, bir dənə cəmiyyət istəməlidir. Cəmiyyətlərin qapısını çaldıq, bir də ən məsələsi gəliz məsələrdir, onu sizə qoyub verəm. Olmadı. İndi bir dəfə gəlmişəm görüşlərimdə, hakim və şahiddir. Görüşlərdə hər qazetəsilə görüşürəm, deyirəm, olar mı mən burada sizə ərəbləri tanıtdıram, siz onlarla bir müsahibə olarsınız, deyirəm, olan ərəblərin durumunu da gətirin gündəmə, ki biz onları görsələk ki, bizim toplumda sizi tanımağa gedir, sizə bizi tanıtdırın, ərəb-türk iş birliyi ilə gələcəkdə strategik İranın bölməsində iş birliyi qalmaq. Bu bir düşüncədir, biz müsələlətlərini işləyirəm, əməli addımlar inşallah. Ancaq ki, təəssüf olsun ki, Türk dünyasının hazırlığı yoxdur. Yox, bizə rejim olmaq hazırlığı yoxdur. Bizə rejim mümkün deyil ki. Hazırlıq olmaq üçün mənim də əlim bağlıdır. Mən yoxsam buraya bir dənə fışqa ilə 50 dənə ərəb ölkənin qanları düşür. O təşkilatda ki, işləbirlərin istiqlalçı, federalçılar yığıb burada konferansda geçirlər. Və bu İranı əslən yerindən baxırlar. Amma təəssüf olsun ki, bu imkan verməyirlər. Rejim imkan verməyirlər. Təşəkkür. Hər halda mənim dillərinizə təşəkkür. Sağ olun, sağ olun. Çox maraqlıdır. Bir də bir şey xahiş edəcəyik. Lütfən bizim fəaliyyətlərimizə görürsünüzsə, yayın Facebook-da. Yayın, qoyun bizim dostlarımız sevinsinlər ki, bu Azərbaycan Cumhuriyyətində də izlənilir, görülür. Yəni, fəaliyyətlər baykut olunmasın. Biz də sevinək ki, ləhət dəyək var. Təşəkkür edirəm. Bizim birinci günün saat 2-də növbəti tədbirdir beynəlxalq mətbuat mərkəzində. 2-də. Saat 2-də
Yəni çox arzulayardı ki, biraz orada aktiv olaq. Canlı. Adam bəli. Madam ki, ictimailəşdirmək istəyirik, hər birimiz təşkilatı keçirir. Ki, yəni gələn insan çox olsun. Güney ilə bağlı uzun müddətdir ki, aynın 5-ci ilə güləşmə, bağlanma yoxdur şəhərdə. Şunu izlə qocanın bu günü və sabah. Ona görə də çox hər şey, yəni dostlar, təqiyyə bağlı olan insanlar, dəvət edəmə mümkün edəmdir ki. Yəni o zalim görüntüsünün özünün də bir əhliyyəti var ki, sənə baxanlar. Hər şey açılmayacaq. Çalışmaq, çox anlamadır.